Permanente. Konferans səsləri. 2015-ci ildə, 14-cü ildə birinci Erin festivalı keçirilən zaman həmin festivalın çərçivəsində Azərbaycan Milli Elm Mərkəzinin prezidenti akademik arşivlərinin təsdiq etdiyi proqram üzrə birinci fizika və lirika konferansı keçirildi. Həmin fizika və lirika konferansında Akademik Prezidenti Akif Əlizadənin prezident seçilərkən bəyan elədiyi konsepsiya, yəni elm sahələri arası əlaqələr, multidisiplinar əlaqələr əsasında təbiət elmlərinin və humanitar elmlərin çarpazlaşmasından doğan əksada nəticələr, proqnozlar müzakirə olunur. Birinci elm konferansda eyni zamanda folklor institutunun İRS kollektivi də musiqi proqramına çıxdı. Və ənənəvi olan konferans Nizami Adnan Ədəbiyyat İnstitutu ilə Fizika İnstitutunun birgə konferansı kimi keçirilir. Bu dəfəmizə artıq biz ikinci fizika və lirika konferansı keçiririk. Ev sahibliyinə ikinci bir fizika yönlü institutda, astrofizik institutda qoşulur. Bu proses genişlənir. Bu baxsa deyim ki, Akademiya Prezidenti Akif Əlizadənin razılığı ilə 2018-ci ildə fizika-lirika 3-cü konferansı beynəlxalq səviyyədə olacaq. Müstəqil dövlətlər birliyi ölkələrinin akademiyaları istəyir. Artıq proqram 2-2 günü Moskvada təsdiq olundu. Fizika və lirika əslində bu elə fizikanın da təbiətindədir və lirikanın da təbiətindədir. Bunlar yaşayırlar. Sadəcə bunlara bu gözlə baxmaq lazımdır. Fizika sözünü ilk dəfə, əgər səhv eləmirəmsə, elm tarixində 2416 bundan qabaq Aristoteles etmişdir. Fizik sözünün olu təbiət deməkdir. Fizika təbiətə öyrənir. Fizika həm təbiətin mövcud görüntüsünü, mövcudluğunu öyrənir, həm də daxili quruluşunu, daxili strukturunu öyrənir. Poeziyada, ədəbiyyat da təbiəti vəsf edir, təbiəti tərənnüm edir. Fizikanın təbiəti, maddi varlığı öyrənməkdə məqsədi əlbəttə onun dəqiq təyinatını vermək və imkan daxilində prosesləri nizamlamaq və inkişaf etməkdə ibarətdir. Poeziyanın da ali məqsədi, ədəbiyyatın da ali məqsədi mövcud təbiəti, cəmiyyəti olanı maddi varlığı göstərmək, onun inkişafa, adamları onun inkişafına yüzə inama çağırmaq deməkdir. Ümidlə, inanla yaşayan insan. Bunlarsız bir addım yolda getməlidir. Nə fizika, nə lirika. Ümidlə, inanla yaşayan insan. Bunlarsız bir addım yolda getməlidir. Ümid etdiyinə çox inanırsan. Axı, inanmasa o bilməlidir. Yəni, fizika da, lirika da inanır ki, ümid edir ki, bu elmin aliyyətlər, bu kəşflər, ixtiralar bəşəriyyətin gələcəyinə onun inkişafına xidmət edəcəkdir. Adron Kalleyda'daki milyardlarla boyulan vəsaitin axtarılan o X bazonun hələ ehtimallarına necəm Nobel mükafatı, hələ ehtimallarına dünyanın bu qədər vəsait xərcləməyi bəşəriyyətin öz gələcəyi haqqında düşünməsi deməkdir. Və böyük ədəbiyyatında missiyası yalnız cəmiyyəti, insanı, maddi varlığı, təbiəti vəsf etmək deyil. Onu yenidən yaratmaq, onu daha gözəl olanını yaratmaq və insanları, cəmiyyəti daha gözəl olabiləcəyinə doğru çağırmaq deməkdir. Burada fizika ilə lirikanın məqsədi tamamilə
tamamilə eynidir. Və bu bizim humanitar və ictimaiyyətlər sahəsində fizika və lirika qədər bir-birinə yaxın olan elm sahəsi tapmaq çox çətindir. Fizikanın üstümüzdən astrofizikanın qalaqdır. Mən burada olmuşam, nəvələrimdən bir də gəlmişəm bura, minnətdarım bildirdim və qalaqdan buradan seyrəmişəm. Böyüdə bizə hələ ən yaxın ulduzların sayı milyonlardır. Bəlkə astrofizikalar deyəcək nə qədərdir. Mən deyib ki, yer kəsdə olan həqiqətdə səhətləri yaradır. Yer kəsdə 6-5 kəsdə olan yazıçıların əsərlərindəki ulduz haqqına yazanlara baxsam, mən deyib ki, yer kəsində ulduz haqqına yazan şeylərin sayı göydə nə qədər olsunlar çoxdur. Bütün yer kəsində. Hər xalqda öz ulduzunu yaradır. Hər şairdə bir bucaqdan görür bunu. Necə ki, hər fizik bir bucaqdan görür. Hər tədqiqatçı bir zərərdən görür. Bir onu uzaqda görür, biri yaxında görür, biri ona ümit kimi baxır, biri dan ulusu kimi baxır, biri qrup kimi baxır, biri Saturn kimi baxır. Şilyapalımız ziyalı yoxdur Saturn. Akademik düşüncəli ulduzdur Saturn'da ki. Ulduzdur. Qalakka'da ki, gömüşmüz ya da akademikdir. Bir az müdür görsendi mənə, akademik olsaydı. Güneş bildi sakin. Ama yer içerisinde güneş hakkında yazılan şehirler ne kadardı? Bu Azerbaycan şehri ta folklordan gün çıx, kəhər atı min çıxdan yola çıkarak bugüne kadar güneş hakkında 10 binlerle şehir yazılmıştır. Və bu şeylərin hamısında şairlər özlərinə bilmədən həm də təbiət hadisələrini izah edilir. Təbiət hadisələrinə verilən poetik məna, fizikanın təbiət hadisələrinə verdiyi elmi mənalarından bir-birini tamamlayır. Məsələn, bir misal deyirəm sizə. Qış haqqında şeirə fizikanın və lirikanın məsulü demək istəyirəm, İbrahim Əlim. Fizikaya görə soyuq maddə kütləsini sıxlaşdırır. Poeziyada da qış şeylərində təbiətin o düzgün ümid, inam, gələcək göstərilir. Amma təbiətin o qışa məxsus olan keyfiyyəti həmin o sıxlığı yazına, yay ilə mübahisədə göstərilir. Məsələn, deyir ki, yenə də qış gəlib, yenə də qış gəlib, qar çıxıb dizə, lal adamlar kimi kəkəliyir qış. Budaqlar əsəndə sanıram bizə, buzlu barmağını səkəliyir. Yenə də qış kimi kəkəliyir qış, yenə də lal kimi kəkəliyir qış. Yaz haqqında olan şeylərdə insan kəkələmir, ürəyinə səkəlir. Təbiyyətə, günəşə, yenə də yamyaşı geyinir dağlar, göz kimi durur qaynar vaxtlar, əriyi güneylər döşündəki qar, yağış da istadır o böyükəməni, təbiyyət ilhama çağırmaq. Çünki içindən maddənin kütləsi genişlənir. Bu da yazın timsalıdır. Bir neçə təbiyyət hadisəsi, bəzən bir misrada, hər misrada, bir şeyin 4 misrasında, fizikanın 4 qanunu var məsələn. Bayram yeri çardaqları yıxanda külək hadisəsi. Bayram yeri çardaqları yıxanda bunu şəhər yarışmışdır. Novuz gülü qar çiçəyi çıxanda, ağ qurutlar köynələri çıxanda, yağış yağdı yəni, ağ qurutlar köynələri çıxanda, mənim də bir adım gəlsin dilizə, salam olsun şökət düzəyizə. Yağış hadisəsini, təbiətdə baş verən buludların sıxlaşmasını, toxunmasını, fizika başqa cür izah edir. Amma yarışı təbiət hadisəsində fizikədir. Şairə fikrincə, ağ qurutlar özü qara qurutlar yox, poeziyadır. Ağ qurutlar köynəklərin sıxanda it yazırmış yarışı. Tam poetik hadisədir. Objektiv təbiət hadisəsidir. Gerçək fizik hadisədir. Külək də bayram gelir, çarpaqlar yıxanda küləyin sürəti, təsiri və ikisəsi. Bu yerdəki uyanış, doğru günü qarşılmağı,
Həmin istilik hərarət maddəki istilik qonunusləri əlkimi kütləsi haqqında fizikanın qanunu. Hara baxsan ədəbiyyatda fizika. Fizikada hara baxsan şeyin ədəbiyyatı. Və buna görə də fizika və lirika konferansına düşünürüm ki, bizim akademiyada prioritet sayılan multidisiplinar elm sahələrisi arası əlaqə probleminin həlli istiqamətindəki əhəmiyyətli layihələrdən biridir. Böyük layihələrdən biridir. Hər dəfə bunun əhəmiyyəti bizə daha artıq göstərir. Və bu təbiət ilim fəsilləri, bu da mövzu edilməcədə təbiət hadisələri, fizika və ədəbiyyat. Bir neçə doktor gəlir. Onlar namizət gəlir. O qədər çoxdur. O qədər çoxdur. Bu iş yeni başlayır. 2014-də buna başlamışıq. 2014-cü ildə biz bu konferansın 20-yə yaxın mövzusunu dinləmişik. O cümlədən o konferansın nazirini mələmişik. Fizika üstündən çıxmıyır. Və bilmiyorum, burada fizika üstündən də bir nəfər olmalı məncə. Elm tarifi burada var. Və mən təkrar namında çağırmışdım. Geologiyadan. Çünki o da eyni təkrar, o da bu xəsb bir projanda sazdır. Gələ bilmədik. Gələ bir qədər də bunu biz genişləndirə bilərik. Və bu həm fizikanın xeyrinədir, həm humanitar elmlərin, ədəbiyyatın, elmşansların, fəlsəfənin xeyrinədir. Landau, Nobel mükafatı olan Lev Landau, Bakılı deyir ki, biz nastayaşı fiziki nevozmurna predstavit razvitiviz. Biz nastayaşı lirik, romantiski lirik. Nevozmurna i trudna predstavit razviti nastayaşı fiziki. Landau. Buna en uyarşı misallardan biri, Həsən Abdullayev. Nizami Gəncəvi haqqında kitab var. Nizami Gəncəvi haqqında ki, ən yaxşı buradan biri, akademik Həsən Abdullayev yazıb. Buna ən yaxşı misallardan biri, Nəsrəddin Tusiki, riyaziyyatda bir çox kəşflərin, astronomda bir çox kitabların müəllifidir, böyük bir rəssamxananın akademiya yaradıcısıdır. Onun mükəmməl şeirləri var. Mükəmməl fəlsəfə əsərləri var. Onun Nəhcül Bəlağa əsəri ki, ədəbiyyat, humanitar, fəlsəfə üzərində qurulub, Qurandan sonra ikinci bir qədər səsəlir. Ədəbiyyatla, humanitariya ilə dəqiq elmlərin, fizikanın, astrofizikanın, geniş məndə kimyanın, digər elmlərin təması sözün əsr məhzudan tüqüs ilə Həsən Abdullayevdə yetişdirmək imkanlarına malik olan işlədən bilir. Yəni ki, bilirsiniz, Müslüm Əhməd Elvin çox mükəmməl şeyləri var. Onlardan biri səhsə qorxusun. Müslüm Əhməd Elvin ən yaxın dostu Səhmət Umud, ondan dostu edirlər, ondan bölüşürlər, bundan Səhmət Umud. Lirika qazanırdı, kim edər, lirika qazanırdı. Şəhər Beydəmi, drama əsərləri və şeyləri batır. Həcə tamaşa qoyur drama əsərləri. Bundan ədəbiyyət də qazanır, geologiya qazanır. Zəlzələ haqqında nə qədər şey var? Uçqun təbiyyətdən kimin çəkib kimə? Təbiyyət dilində itirazıdır. Mən məzələdə uçqun təbiyyətdə nə insə nəyə, kimin çəkimə? Təbiyyət dilində itirazıdır. Zəlzələr haqqında, uçqunlar haqqında, təbii fəlakətlər haqqında yüzlərlə şey yazır. Onları izah edəmək, elini də qanunluqlar öyrənməyəsi köməkdir. Tərsinə düşünək. Ədəbiyyatçıların da, içində, böyük ədəbiyyatçıların da içərisində fizikanı, təbiyyət hadisələrini, qalaqqanı, əsas götürənin nə qədər bizim nizamiyə baxın, ulduzlarla doludur. 7 gözəl oxuyun, 7 gecədəki, 7 gözəllə Bəhram Gürün, 7 gecədəki öz sarayındakı təsvirində hər gün təbiyyət qalaqqa bir adı öz götürəni göstərir. 7 gecənin 7 günündə sarayda axıla həyatda 7 müxtəlif ölkənin gözəllərinin Nizami Gəncəvinin açdığı diyalog da var. Multikultural mühit də var. Amma həmin cümlədə göstərilən 7 günündə səması var. Kainatla insan mənəviyyatının bütövlüyünü,
möhtəşəm şəkildə Nizami Gəncəvi ifadə edir. Və Nizami Gəncəvi gəldi edir ki, məsul yerlə göyün gücü bir yerdə Bəhram Türkmi qüdrətli bir sərkədə yaradır. Onun rəhbəri elədiyi yeyin, görün, göyün, kainatın, təbiətin, cəbiyyətin bütün dünya görüş sözündə birləşdirən adam ölkəsinin dünyanın liderini görür. Məsulun dərbisi edilir geniş zəkası, geniş planetar zəkası, geniş dünya görüşü. Məs onun bütün elm sahələrindən xəbərdar olan və mükəmməl sinteziyyən bir alim, bir təfəkkür siması buna daha bir misaldır, daha bir misaldır. Və buna görə də mən düşünürüm ki, fizika və lirika konferansı bilim, təkcə belə Noruz bayramı qeydəmirəsi deyil. Ciddi bir, ciddi belə dubnalı üçün dəvr edəcək. Adron Kalli, Kalladir, biz növbətçini dubnaya qeydəcək, ben mənim vermişim. Nazım mənim vermişim. Ondan sonra ki, düşünürüm ki, Adron Kalli edilməli ki. Ciddi bir mənim olur. Yetki mənzələr. Yeni bir adım. Ben içə kitaplar yazdım, əsas var. Həm fizika tərəfdən, həm dil tərəfdən. Fizika burada simbolikdir. Riyaziya, fizika, həndəsə, astrofizika, seismologiya, kimya, hamısıdır. O fizika dəqiq və təqiq etmələrin hamısı ümumiləşmişəmdir. Lirika da məncə burada simbolikdir. Fəlsəfə də bura aiddir. Nəsr də bura aiddir. Dramaturgiya da bura aiddir. Şey deyil. Sənə şosu bura aiddir. Rahatdır. Rəstəmluq rahatdır, musiqi rahatdır. Baxsan, kifayət qədər hamısında nə qədər bizim təbiyyət elm fəsillər haqqında mağlayıb. Bu dəqiqə bahar axşamları şeyin axşamı oxuyur bu rahatsızdır. Diqqətlə bağlıyorsun, nə qədər təbiyyət hadisəsi var, nə qədər fizika hadisəsi var, nə qədər fizika hadisəsi var. Və bu nəticə itibarilə böyük elmin həm fizikanı zənginləşdirir, dəqiq və təbiyyət elmlərini zənginləşdirir, həm də humanitar və ictimai elmləri zənginləşdirir. Həm fizika sahasında Landau'nun dediyi kimi yeni adamlara fantaziyasını qüvvətləndirir onlara, yeni kəşflər eləməyə şərait ilham verir. Həm ədəbiyyat sahasında təbiətin, cəmiyyətin, kainatın incəliklərini, fəlsəfəsini yaradıcıya açıb oxucusuna, dünya insana çatdırmaq şərait edir. Ciddi məsələ. Bir ömür həssəlmək məsələ. Nə gibi? Düşünürəm ki, biz bunu hər yer edirik. Bəyək biz danışdık ki, hər Azərbaycanın Noruz bayram ərməsində Akademiyanın bölmələrini hər yer göndə edirik. Gələn də bir şəkildə, obüstə və Lənkəran'də, obüstə və s. Gələn insanlar demiş ki, Müstəqil Dövlətlər Birliyi çərçivəsində protestik olunub, 2018-ci ildə beynəlxalq səviyyədə gələcək Bakıda və sonra onun bir hissəsi dumanlar üçünü davam edəcəkdir. Mən necə belə ki, bu Akademiyanın prezidenti, Akademik Akvadrədən multidisiplinlar, layihələrin, proqramların inkişaf edilməsi istiqamətində atılmış mühüm adımlardan biridir. Bugün biz, bizə ev sahibliyə edən astrofizika, Şamaxı astrofizika institutunun rəhbərliyinə təriminə təqdim edirik. Düşünürəm ki, biz gələn müstəqil dövlətlər birliyi ölkələrlə elitləyimiz konferansın açılışı Bakıda zirvəsini burada ulduzlara seyir edərkən qeyd edəcəyiz sizə bildirim. Və burada şairlər də çağırır, bunlar həm mövzu şeylər deyirlər, həm də məhkə bunlar yeni şeylər yaramaq, yeni bir yaramaqda köpək edir. Burada rəsmi təkcəl çağır, bu tip rəsəllər, rəsmi təkcəl əsəblər. Yəvədən danışan rəsəllərimiz bu tip təbiyyətə sonra rəsmi əsəllər göstərir. Burada o mövzu mağlıları səsləndirirlər. İnsan Tanrı buna əvvəldən hazırlaşar. Əvvəldən hazırlaşar və belə Noruz bayramına götürək. Noruz bayramı, Noruz təqvimi fizika ilə etikanın ortaq problemidir. Necə ki, Aristotel bizim ortaq babamızdır. O, böyük ədəbiyyat haqqında elmi də yaradı, metafizika da yaradı. Noruz bayramı məsələsi də bizim böyük ortaq problemimizdir. Məsələn, Noruz bayramı Azərbaycanın 1-ci milli bayramı. Yeni il, Ramazan bayramı, Qurban bayramı, hamısı müqəddəs bayramlardır. Amma Türk xalqlarının 1-ci milli bayramı
milli bayramı Noruz bayramıdır. İlin təfir olması hadisəsinə aid. Fizikanın, dinin, teoriyanın müxtəlif versiyaları var. Astrofizika. O cümlədən ədəbiyyatın da məhz həmin günə burada bəlkə izah edəmək sorusunuz var. Məsələn, ilin o təfir olması hadisəsinə aid nə qədər desən şeylərin nümunələri var. Şairin gücü dərk edin, gücü hiss edin. Bir cür yaşayın, xalqdan gələn, hənədən gələn, fokurdan gələn, öz müşahidəsindən gələn işləri. Fiziklər və astrofiziklər, təbiətdən gələn, kainatdan gələn, yerin təksindən gələn geologlar, hadisələri izah edəcək. Bu ikisini bak, bir yerdə izah etsin diyorlar. Halbuki mən düşünürüm ki, sən burada başladın, yeri değil ama geri gelmişsin demek istedim ki, bizim birinci milli bayramımız olan Noruz bayramı hakkında hiç elimizde mükemmel bir sistem de yok. Noruz bayramının ritüellerine dahil olan çerçeveler hakkında, folklorda, halk tefekküründe, yazılı edebiyatta, birçok edebiyatlarda ayrı fikirler var, geçeğinde başka fikirler, icrasında başka fikirler. Mesela farz olsa da böyle dedi, ateş fakir bat. Yani ahırıncısı yer çerçevesini tefekküre göre. Biz ama ahırıncısını torpaq çerçevesiyle qeyd edirik. Görürsen o folklorda düz deyirlər, yoksa biz bir düz qeyd edirik. Vahid sistemi yok. Halbuki birinci milli bayramımızın elmi yok. Onun için mütləq folklor, yazıbət, fizika, teoloji, təbiyyət elmlər bir yerdə görmək var. İndi ilə fiziklər ayrı gəlirlər, fiziklər, ədəbiyyatı ayrı gəlirlər. O, bu təqvim haqqında, bu gün haqqında ədəbiyyatın nə qədər ki var? Heç Novruz sözünün mənşəyi haqqında, deyilir, Novruz yeni gün deməkdir, həqiqətən yeni gün deməkdir. Amma nə üçün yeni gündür? Astrofizikə görə gecə ilə gündüzün tam tən olduğunu, yəni yediyi bərabər olur. Astrofizikə görə. O dəqiq saatın mənini deyir. Şey dedir, şey dedir, gəldi bayram, gəldi Mart'ın 9-u, bayram etdi Novruzu, mən gün birbirinə təngərəm. Şehirdə necəsi? Gecə gündüz o günkü fəsli yaz olur, o günkü fəsli yaz olur, gecə gündüz taraz olur. O günkü fəsli yaz olur, gecə gündüz taraz olur. Biz ayda daha duran insanlar var, daha duran evlilere de bak, bunun hakkında 25 yıldır müstəqil bir Noruz bayramı hakkında mükemmel megayet yok. Niye yoktu bu temelin? Ona göre ki, her fokurca hansı regionu topluyorsa, biri dönem regionu topluyor. Orada halk ne de deyipse, o cemiyete onu yükseliyor. Biri gel regionu topluyor. O ne de deyip ki orada o halk temeline varsa, o onu yazılır. Biri şimaldan topluyor. Bunları ortak şekilde birleştirip, sistem haline getirip ve fizikanın, astrofizikanın naletleriyle bir yerde, kanaatlerle bir yerde meydana koyup gelmiş terbiye yapmak, imum dövlet ehmet temsilidir. Müstakil dövlet seviyesinde bu tekrar biz fiziklerden değilse bir yerde ölçü bildirmeliyiz ki bundan sonra çerçevele bir olmalı, 20. sınıf esas budu. Fizikası budu, astrofizikası budu, folkloru budu, edebiyatı budu. Yok. Her region, Azerbaycan'da 10 region var, 10 ülkesidir. Güneş, ateşperestliği hakkında. Noruz bayramı daha sonlar yanında. Ateşperestliği. Bu, Zerdüş Selmi'nin bağlıydı. Evvela, kadın Türklerin mifologiyası Zerdüş'ten geldi. Ve bu Noruz bayramı hakkındaki düşünceler Zerdüş'ten devlet için öğretiyor. Bir. İkinci, Zerdüş terimine göre ut mevbettir. Ut tanrıdır. Ona o şey mi lazımdır? Ona sitayiş olur. Ama biz odun üstüne toplanırız. Toplanırız dedi ki ağırırım, vururum, tutup odun üstüne. Biz ona itiram bilir miyiz? Biz ona sitayiş edemeyiz. Aksine ne kadar ağırımız atımız var onun üzerine çıkıyor. Bu Zerdüş terimiyle ritualdaki Noruz bayramındaki düşünce birbirini tanımlamaz. Tesdik etmiş. Nece olmalı mesela?
Bunlar yalnız fukro zafer etmeyecek. Bunlar ayrıca astrofizika da zafer etmeyecek. Bunların cevabını biz bir yere tıkmalıyız. Biz bir yere tıkmalıyız. Çok ciddi. Nowruz günü, adı nedir bu ayran mesela, Böbür'de geçeceğim. Gelin Nowruz, yani Nowik, yeni, yani 1000 milyondan kabak, 10 milyondan kabak, 5 milyondan kabak Nowik olabilir dedin mi? Ruz'da parça, gün, yeni gün, biri Slavyan menşeli söz, biri ise Fars menşeli söz. Ne sorun bizim Türklerin tefekküründe? Bu külüsü uzat olduğu bize de Slavyanlardan ve Farslar'da gözüküyorlar. Peki Slavyanlar bugünü Novi Gülçük yapabilirler. Onların Novi Gülçük'ü da ayrı. Onların tekniği de ayrı. İzah edelim. Muhtelif fikirler var. Ben onun Farsça olmanın eline. Çünkü Farsça olsaydı bu orada Ruzi No. Ruz olmazdı. No sözlerdi yani. Ama Farsça olan Ruzi No, yeni gün, No Ruz Fars, izafeti Fars, gramatika, Temur Dayak bile, Fars, sintaksi değil. Ama Ruzi No, Fars sintaksi. Biz ama Ruzi No da biri, biz No Ruz değiliz. Her bir neçe versiye var. Bir versiye de benimdi, demir ama mütlekti, benimdi. Ben düşünüyorum ki bu niye Nowruz'du? Evvela yeni gündü ona göre ki gece gündüz taraz o. O fizika. Gece gündüz birleşir. Ortak. Bir. Şimdi böyle hangi ulduzlar birleşir? Niye neden olsun? O da ayrı bir yaş şeyindi. Biz de hemen vakti yaza yazan şeylerde hem ulduzlara bakabiliriz. Şehirdeki ulduzlara, göldeki ulduzlara bakabilirsiniz. Bir güneş istiline bakabiliriz, siz güneşine bakabiliriz. Biz külah yakın şehre bakabiliriz, siz külah yakın şehre bakabiliriz. Biz gari yarmasak şehre bakabiliriz, siz gari yarmasak şehre bakabiliriz. Biz yağış, iç yağış yapmak şehri izleyeceksiniz, tabiyeti izleyeceksiniz. Kur'an etse. Kur'an sistemli bir milletin içinden doğan elinden gidecek bir ülke. Ha, sonra ki Kur'an yakışı bir doktorun işi ve devlet bir program ki ölçe bunlar. Buna ihtiyaç var. Fizikayla, zirkayla, hiç olmazsa bugünkü gün izah edemeye ihtiyaç var. Büyük bir hareketinle astrofizika bu izah ediyoruz. O bizim bir de şahıs bakır, bu da uzunca baktı. Ama edebiyatta da kifayet kadar halk tefekkürüne gelen, milletin dibinden gelen, ruhundan gelen fikirler vardır. Toplumda da var, yazar edilmektedir. Geri gelmişken bunu bir de uzun versem gibi diyelim. Bence mesela, ben bile yazacağım, ben üçüncüme göre yazmışım da bunu. Bu yeni gün, yani neyden gün, bir gizlerle gün sarası olur, boşa üstü. Esas, çok, yılda bir defa olur. Ya iki defa olur, bir defa olur. Kıbrıs bir defa olur. Ama burada uyanış da var. Burada bu yeni gün niye? Hayvanlarda da uyanış yok, tengeç uyanıyor. Ağaçlar uyanıyor, yağış yağıyor, uyanış var, geçeriş var. Onun için yeni gündür. Şimdi memeler bize de müşahideler demiyorlar, tesebbürler veriyorlardı ki. Hem de bu, Nuh Peygamber'in gemisinin 354 günlük, yoksa 319 günlük yanından sonra seyahatinden sonra, kasırgalı, tufanlı, çetin seyahatinden sonra ilk defa geminin torbağı da değdi. Nuh Peygamber ta bezmişti, sefer uzun çekildi, kasırgalar yatmadı, efsane göre su çekilmedi, hatta gemi deşilmişti, içeriye su doldu. İçerideki her hayvanın ikisi vardı, Nuh Peygamber ilan o deşiği tuttu, deşiği tuttu ki o içeriye su olmasın da boğulmasın. Nuh Peygamber alaksız kaldı, gemi pencereyi açtı, Azerbaycan bir sesine göre kararmış o. Türkiye bir sesle göre güvercini çöle bıraktı. Biraz gözlediler. Azerbaycan bir sesle göre karanmış geri gayetti. Çaynaklar palçıklıydı, yaz vermişti. Çaynaklar palçıklıydı. Gayetinde palçıklıydı. İşte bu giyme, oran palçıklı. Türkiye bir sesle göre güvercin defne yapmak getirdi. Dindindi yapmak getirdi. Demek bu işte bu yazdı. Yani buraya çıktığı vakit,
Folklorist deyil, bir yazdım. Biraz teologiya, biraz fizika, biraz halk tefekkürü. Ağrıma biraz evvelinde ki bu, mehsul edecek bizim taraz olduğumuzu. Sürüyecek ki, istihdam zaman, soğukta beraber, gidecek gündür. Tebiyette o fizikanın kanunlarına göre de, başkana o gece gündür yakınlaşmasa başlansa, sürünün belli bir seyrede geçecekmeni hükümüyor. Tamam çekilmeyecek. Ravayete göre, bacak boyu da bir yer attı, bacak boyu. Veyahut da kapı boyu da yer attı. O 3906 metrede, yani Gayana zirvesindeki yerin adı kapı zikti. Yani kapı, kişi kapı boyu yer attı. Düz hemen kaçtı kapıcıkta, düz Gayana'nın içine pırtı bile bulağı çıktı. Adı bacak bulağı. Ravayette de bacak boyu da yer attı. Nuh da peygamber gemiden düştü, tabağını yere bastı. Yani insan başladı. İnsan hayatı başladı. Yeni gün budu. Yeni gün üstte büyük felaketten insanlar çıkardı. Bahası gördü. O gördü ki Karabut dimdiğinde dağlarında has gelmişti. Güvercin dimdiğinde yapma gelmişti. Ve baca boyunca yer asılmıştı. Nuh peygamber tabanını yere basmıştı. Beşeriyet tufandan şılas olmuştu. Yeni gündü. Beşeriyetin yeni hayatı. Bu yeni gündü. Avrupa'dan var gelen Noy. Nuhruz, Noyruz, Nuhruz, Nuhruz. Benim versiyem bu. Ben demiyorum ki bir tek de bu. Ama tam 7 milyonun kabağa dayanan fokusların biri de buldu. Bu başkaları da olsun. Tabak yok aslında. Aslında. Görün ne kadar işimiz var. Astronomiye ne kadar ihtiyacı durumda izah edelim. Fizikle ne kadar ihtiyacı durumda bizim. Bu ayda bugün tabi oldu. Diğerlerde bunun için olmadı. Ona göre fizik ve fizik konferansı ben kısa sıçım gösterdik ki çok önemli. Bugün yaş doğru gündüzle gece. Bugün yaşı doğru gündüzle gece. Dağa duman çöküp çen yenidikçe derin derelerde sel taşan gündür. Uca zirvelerde kar eridikçe damlalar deryaya karışan gündür. Bugün gelin göğün öz sevinci var. Gözünü açtıkça güneşli bahar, gözler şefeklerden kamaşan gündür. Uzak ufuktaki soğuk ucuzlar. Uzak ufuktaki soğuk ucuzlar. Bugün isti isti sayrıçan gündür. Tabiat sevgiden çöpedi sanda. Küsmüş sevgililer barışan gündür. Otlar torbağının kür tongalları, yerin yüreği de alışan gündür. Durnalar vatana dönür gürbetten. Üfüklerin donu mavi heletten. Köksünde zer nişan. Gün taşan gündür. İnsanlar hamısı yer gök, mehriban mehriban danışan gündür. Bayramlar. Bayramlar. Yeni gündür. Hem de evlerine ya da bir kutu insanla yapanda astronomiyanın, Nevski kasının, seismologiyanın, folklor riyaziyatın, diğer ilimlerin bir yerde müşterek daha böyle bu İslamiyet Allah'a etrafında sunabileceği gibi. Beşeri bir problem etrafında ayrılan hamsının düşünebileceği bir akademik gündür. Bayramımız var hocam. Hamdolsun. Tebrikler akademik tebrik yok. Hemşerdir. Fizika ve Elinika Konferansı'nın hemşerlik hemşerliği tesislerinden biri. Fizik Elinika'nın direktörü, Fizik Elinika ve Teknik Öztür'e akademik katip. Müfrüz Nazım Mehmet olsun. Hemşerliğinden ki, o felsefe dedi ki, o gerek kısaca da. Onu da ben de çalışacağım ki, kısaca da. Şimdi oldu ki, hemen sonra çalışmam, ben bir hemşe çetindim. Ben ki benim için. Yani ki ham için burada oturur. Ham için çetindim. Ona çatmaz mümkün değil. Ona çatmaz mümkün değil. Ama ben fizik. Sözlerimize de bir çatama istiyorum. Demek elbette ki örmeti yakarlar ve konaklar. Ben de bir iki şey demek ve sizin ham bizim milli bayramımız doğrusu
fizik və bədənlikə artıq 2 ciddilik tarixə malikdir. Bugünkü deməli, bugünkü konferans 2-ci ildir. Amma 2-ci olmaz ola, ilk səhiyyə konferansıdır. Elədir ki, ilk səhiyyə demək İlsan Əlim burada çox yaxşı qeyd elədi ki, bu konferansın tendensiyası genişləməyə gedir. Yəni ki, növbəti biz artıq Bakıda köçmüşük bura. Sonra biz gedirik, sonra gələrdik Bəkətdə başqa rayonlar bunlara. Yox, sonra gələrdik o beynəlxalq olmalıdır. Burada mı olacaq? Burada mı olacaq? Burada da Dubnada olacaq. İndi fikrimcə bu konferansın keçirilməsi tarixinin bayramı ilə birlikdə yəni ki, bu Novruz bayramı və bizim konferansın deməli, vaxtı yeri üst-üstə düşür. Bunların deməli, üst-üstə düşməsi çox uğurlu haldır. Çünki həqiqətən də Novruz bayramı ilə birlikdə bahar da güvvəyə minir, təbiət də dirçəlir, həm də, elə deyək də, bəzi fiziklə, həm də lirik əhvalı rüyəyə köklənir, fiziklə köklənir. Qalb, o, onu, bu əsasən qalb bilirsiniz, düzdür, onu düz deyirsiniz. Sonra bəlkə Fəxrəddin müəllim bunun haqqında bizə daha çalışır. Orada ciddə lazım yox, ciddə lazım. Mənim heç bir şübhəm yoxdur ki, bu konferans əla keçəcək və bizi bütün il boyu enerji ilə yüksəldəcək. Mən sizin ramınızda fizika canlıları, klinika dalğalarında maraqlı səhə arzulayıram. Onu mən üçün yazdım da, çünki bilirsiniz də, bu ədəbi dilində danışmaq, mən sizə açığını deyim. Hər bir fizik onu elə bilməz. Dəzləyi onu elə bilməz. Siz yaxşıq? Yox, mənə kömək bilmədim. Səbəb, mən asılıdır. Mənə kömək bilmədim, mən də çalışam. Amma mənim oğlum artıq. Əvvəli rus dilində yazmışdı şeyləri. İndi köçüb Azərbaycan dilə. Niyə görə? Deyir ki, Azərbaycan dili daha da. Can dili. Yəni ki, təbiətin dili elə Azərbaycan dili. Bak bunu deyirdim. Bəlkə də siz onların fikirlər verəsiniz, biz öz şeyləri Azərbaycan görsünüz. Hə, maraqlıdır. Hə. Keçəsə mövzumuzu hak eləmişsiniz. Hə. İndi mən burada bizim konferansa görə 4 şey gətirmişəm. Bu şeyləri də bizim fizika institutuna məqdaşları yazdım. İzahət nur yazdım. Birini düzdür. İstəyirsiniz, mən bunlardan birini, burada əlbəttə ki, bizim görkəmli fiziki Həsən müəllim, Abdullayev Həsən olmuş deməli şeyim var. Amma mən bəlkə də bunları oxumayım hamısını, bəlkə birini seçim oxuyum. Bir bənd oxuyum, onda mən bunu oxuyam. Alimdir, aləmə nur ışıq saçan, alimdir. Bir bənd belədir ki, elmi zəkası ilə tanınır insan, sönməz ışıq olur millətə, elə. Hamıdan ucadır alimin yeri, dahi nizamımız söyləyib belə. Bu ilə də mən dostum səhəm. Çox sağ olun. Sağ olun. Akademiya marşına, Akademiya marşına qulaq asırıq.
Yargıcılar için teklif etmen işlemler. Beynafık konferansı kaydarı durumunda. Teklif ettiler. 10 dakika kadar. Her mevzusu 10 dakikaya kadar. En yüzyıl karşısında mükemmel verildi. Doğru mükemmel verildi. Hele bir nefer gösterim numaralarına lazım edildi. Sözü akademik Temur Kerem'e verildi. Doğru sevgimi ve kıvastı gelin. Akademik Sevgili, Sefaret, Hürmetli Hemkarlar, Hanımlar, Cənablar, doğrudan da həyatın mənası bunlardır ki, irəli baxasan, qabağa baxasan. Yəni bizim bu akademiya imdindəki sözlər çox dərin mənalı sözlərdir ki, irəli bax, qabağa. Yəni, arxaya baxmaq olar hər dəmdir. Nəsə bir təcrübə qazanmaq üçün, nəsə bir əldə eləmək üçün təcrübələri. Amma həmişə bizim məqsədimiz irəli baxmaqdır və Novruzun özü də elə irəli baxmaqdır. Bizim böyük aşığımız Aşıq Ələsgərin ustadı Aşıq Alı deyirdi ki, ölüm haqdır, çıxmaq olmaz əmirdən, ipək tora halqa salma dəmirdən, aydı gündür gəlir keçir əmirdən, tələsilik görək yaza nə qaldı. Yəni, bizim hər günümüz bizi yaza yaxınlaşdıran, bizi Novruz yaxınlaşdıran hər gün əslində bizim ömrümüzdən gedir. Amma yenə tələsilik. Görün yaza nə qaldı, görün nə vaxt yaza çıxacaq. Və hər yaz bizi sevindirir. Bax, bəraq ki, hər yaz bizim ömrümüzdə bir ilə aparır. Əlbəttə ki, bu Allahın əmridir. Hər bir insan ölümlüdür, hər bir insan həyata getməlidir. Amma hər bir yenilik, hər bir yeni gün, hər bir Novruz bizi sevindirir. Və bu da təbiidir. Çünki yeknəsəlik insan xarakterinə ziddir. İnsan həmcə bir yenilik istəyir, insan həmcə bir yeniliyin arzusunda olur, insan həmcə bir islahatlar istəyir, insan həmcə bir nəsə irəli getmək istəyir, qabağa getmək istəyir, nəsə bir yeni şey icad eləmək istəyir, stereotiplər sındırmaq istəyir və Novruz onun paradigması. Yeni gün onun, bizim o istəklərimizin paradigmasıdır. Və təsadüfə deyil ki, dünya folklorunda, mifologiyasında ölüb dirilən Allah obrazı var. Yəni, qışda ölür, yazda dirilir. Dədə Qorqud da belə. İsa Məlim çox yaxşı bilir, demək, Mirzə Fətəli Axundzadənin öz əlifbası ilə, yeni icad elədi əlifba ilə yazdığı bir şeir var, belə yazmış ki, kəndə ayran demədi, mən dədə xort, ayrana doyran demədim, mən dədə xort. İğnəyə tikən demədim, mən dədə xort, tikənə sürkən demədim, mən dədə xort. Xort-xort nə deməkdir? Xortlayan insan. Ölüb deyilən insana xortlayan deyil. Dədə xort-xort da məhz bu cür bir ölüb deyilən Allahın mifoloji obrazıdır. Və bu baxımdan əlbəttə ki, bizim klasik ədəbiyyat məhz, mən deyərdim ki, Dədə Qorquddan başlayır Novruz ənənəsin təbliğ eləməyə, bədii cəhətdən, bayqin cəhətdən təbliğ eləməyə və bizim sonraki ədəbiyyatımızda, şübhəsiz ki, siz yaxşı bilirsiniz ki, bizim sonraki ədəbiyyatımızda çox gözəl Novruz ənənələrimiz var.
yeni gün ənənələrimiz var və Azərbaycan halkı həmişə çalışır ki, doğruzu yeni günü sevinç gətirən, insanlara şarlıq gətirən, insanları ruhlandıran, insanlara yeni bir əməyə, zəhmətə çağıran bir gün kimi yad edilməsin. Və bu baxımdan bəsiz ki, Azərbaycan klasik ədəbiyyatında da bu meyillər, bu insanların əvvələyəsi özünü çox geniş şəkildə tapıbdır. Nizamidən başlamış. Nizamidə biz Novruz, Sədi, Yeni Gün bu motivlərin çox yaxından görürük. Fizuli çox geniş istifadə edibdir bundan, nəsli istifadə edibdir. Məsələn, Fizuli deyir ki, Zülf-ü Rüxsari ilə Zülf-ü Rüxsari xəyalı ilə nədir halın demən, öyləyəm ki, gecə və gündüz bərabərdir bana. Zülf saçdır, rüxsar üzdür. Yəni, zülf qaradır, rüxsar ağdır. Onun xəyalı ilə deyir, məndən soruşmayın ki, sən halın necədir? Mən deyəm ki, gecə gündüz nə bərabərdir? Yəni, bəlkə bayramdır. Gecə gündüz bərabərdirsə, bu Novruzdur. Bu, demək, aşiqin bayramıdır. Sevgilinin saçı ilə, onun ağ üzü, qara saçı ilə ağ üzü, gecə ilə gündüz bunun üçün bərabərdirsə, onun bayramıdır. Yəni, bizim ədəbiyyatımızda, bizim klasikamızda Novruz bahar yerlər var. Və bahar yerlər var. Xətainin məşhur pışket deyənə bahar gəldi, gül açdı və laləzar gəldi, quşlar qamısı fəvalə düşdü, eşq oldu, yenə bucaq, eşq oldu, niyə cana düşür? Ona görə ki, insanın orqanizmində vitamin balansı dəyişir, yenilənir, qan dəyişir, yeni qan, qan coşur. Yəni, bunun bir fiziyoloji əsası da var. Deyib ki, əhrəman mənim gəlməliyim burada yoxdur. Onun o fiziyoloji əsası da var, yeni günü, doğrusun. Yəni, bu da yəni, şairlərə həmçə təsir edib, dedikdir bizim klasiklərimizə və klasiklərimiz həmçə sevincli anları, insanın xoş anlarını bahar zamanı təsir edirlər. Onun kədərini gəlməsə qışda təsir edir. Məsələn, Fizuli yazır ki, qış gəldi və deyilir, dinləməz. Niyə deyilir, dinləməz qışdır? Ona görə ki, qış gəldi. Mədəfdəsiniz xarşmasın. Bəli, onu mən həmşə fizikdən soruşuram ki, yaxşı, bu soruqlar maddə təşirsə, niyə bəs tuxan içindəki su dolanda tuxan vardır? Ona görə ki, o sənin o birinci sözü ilə ki, həmişə soruq olanda bütün maddələr, demək, onların həcmi azalır. Ona bir ala vermək lazım. Bir qayda olaraq, həmişə yox. Çünki onun zəqatı da bax, biz onu verə bilərik. Amma... İstisnalar da var demək. Çünki orada savaşmadan var ki, yəsindən. Qüsüm də dərarlı, qüsüm də deyil. Bugünkü bizim konferansımız... O qədər savaşmadan. Orada hiç yok qüsüm. Konferansımız çok artık önemli bir şekil olmaktadır. Önemli farklı düşmektedir. Ve sanırım ki, fizika sözü, fizika medyaka sözü, fizika sözü Aristoteles'e gelir. Ben ona bir devam eklemek isterdim ki, fizika sözü Fizuli'den gelir. Fizuli, mehz birincimizde fizikimiz ve lirikimiz oldu ki, bizim fizikamızla lirikamız bu kadar yakındır birbirine, bu kadar doğmadır, bu kadar birbirine demek bağır, badar ve eşk olsun o Fizuli'ye, o lirikler ki, fizikayla lirikanı birleştirir. Çok sağ olun.
Hocaların hükmüne göre, bildiği kadarıyla humanitar edilmez sahasında fizika çocuğu işlere 10 bincesi de Behmen'ye işlemişti. Mekşelerden filozofu Behmen'ye işlemişti. Ama Fuzuli sözünde fizika çocuğuna götürüldüğünü işte ve temkarlı ifadeler. Bu arada her iki şimdi ben şimdi sözü verer. Hele ki vaktan verilme bakımından temin vermek için iddiası devam edeyim. Demek sözü Nevruz Bayramı ve astrologi ilmi, astrofizika ilmi mevzusunda mevzuleme için Şamaka Astrofizika Ezrakanası'nın rehberi Akademen Mutlucu Nami Gitarlı oluyor. Çok sağ olun Sayın Ağabey. Ben de bütün konferans iştirasına, bazı konuklarımızı Hücün Çocuğu'nda Sakala Kabit'in adına tebrik ederim. Çünkü de bir konferansı bize sağlaması çok sağ olun diyelim. Oradan da fizika, lirika, bir başka astrofizika da fizika bir tercih listesi, göylerin fizikasıdır. Bir başka bizim, bize aidiyat olan mesela da bize memnun etmen. Koç olurum, bayramımızın, namımızın, Nevruz bayramımızı tebrik ederim. Düzü ilk sınavım öncesinden buldum 10 dakika. Ben şunu size yarın saatte hesaplamıştım. Ama çalışarım onu biraz sıklaştı. Demek ki Nevruz bayramı 17. Ne sesini? Namgan. O tarafı nasıl? Bunlar bizi bırak. Görme isteğini ben göremez. Çıkıyorum. Ona da bir başka girdiğim için sanırım. Ümmetle bütün kalemlerle ilim, yerin ilim kazanması yazdılar. Son Grigoryan kalemlerinde Odisa Peygamber'in anadan olmasıyla alakalı değişik de yollar birine çekti. Ama o vakte geçen Mecid Resulat'ın kumirinde de bir adam var mı? Maaş dair merkez beraberliği iktidarsın. Bir tercih kurulukta beraberliği başı verir. Ama yukarıdaki kalemlerden başlıyorsun. Hemen çalışıyorsun. Bu mevzuda da mesela işte geniş şeklinde antik bölümün astronomik bilgiler hakkında mevzuat veren ve gösterici yaz beraberliği iktidarsı kalemden almamaktan mevzuatı. Sonra biz şahit daha dair yerimizi göstermek istedim. Sonra üçüncü yeri ayrıca derecelerde kullanmasından yanına geçmekten. Çünkü yaz beraberliği kastiyemde iç nevrede gördüm. Aslında onunla da yer ve güneş bastı. Yani yüzlü otomiklerin konseptörler böyle yavranmıştı. Bir yöksemdilik ve iki yöksemdilik istiyorlar. Ama hangisi onunla bağlı için ne neyin etrafında kuranda merkezde yapıyor. Bu hafta bir bazı kalmasıyla sonra yazın kendime baktım. Yani o yaz beraberinde kütlesimiz yeri değiştik, sürüşür. Bu neyle bağlıdır? Onun biraz astronomik, astrofizik izahı vermesini için. Sonra Bak Değerli Bolgöz'e film hazırlamıştım. Bir sabah da yerler film. Afrika Bakımız Gazeteleri Bakanı. Bir de ki poezya dergeleri. Ona da kısa vakt olsa en az şehriyanın o fazladan şart sanatlara ve şehrin bu da poezya düşündüğünde. Antik dövükler, bunu kez... Eleyin ki hamısı olsun bunlar. Elek sandık hamısı olsun. Siz istiyoruz, değişik görürsünüz. Antik dövükler hakkında. Ben de Babylon astronomları, Babylon astronomları bizim yerinden 2500 yıl evvel, yani Arda'sa indiçi parktan 4500 yıl bunlara göre bak, Babylon asaklanan gözü doğrultu. Onlar kalenderleri hakkında onların kalenderlerde 13 aydan ibaret olur. Onların böyle Babilonski'nin 12 saatte ibaret olur ve 1 saat 30 dakika ibaret olur. Onlarda da 365 günde ibaret olur. Ona göre köy isimlerin planetten açtık yapı bakmaları olur. Onların kaygı kartlarının trajektoryadan böyle hesap verilir. O vakti güneş tutulması, ay tutulması, mevlum olur olarak yaz beraber döktüğünüz hesap
başlayabilirler. Efendim, radyo sektörler görenler. Ama o vakit onları gibi 13 ayda bir var. O vakit okuyor. İlç bize, bizler çalışıp satan 2-3 ayında kapanıyor sorunlar orada. Sonra kaçtalar onlar da bir de burada demek ki kod ilk başlayıp onlarda indiriş için bizler çoğunluğu çıkıyor. Yaz ayında başlayıp bir çaylara Nisan oğlu, Nisan vakti belki sonra Türkmenizce düşünün her biri Allah'ın adıyla bağlı. Birinci, hemen Türkmenin birinci günü Güneş'in adıyla bağlı, Şamaş dediler. İkinci, Adina adıyla bağlı, Sinlik'te sonra Sarkolan Haftan için Nabi Kadıklı'nın planetler var. Yani, Çıfaya kadar söylediği gibi Farklı Kavaklı Kavaklı almıştı ve bizi gibi Kondemiş Kavaklı'ndan sonra şu üyeler var. Bu da yer arkadaşlarımızda biz için yaz bayrağı da göklerse gidip başlarızsa. Sonra burada ben çatırdan internetten götürmüşem. 130 Çoğun'dan Zeynep Kereş Harekat'ta observatör yapar. Taş rastlaması var. Atlas Soğan Soğan bir teyze. Onun da tarihi çok geldik bir 4000 ile kadar bizim bir yoktan. Burada bir başka kanetler, kanetler da kanetler var. Yaz beraber arkasında şuna şans yoktur. Faiz beraber yoktur. Ve yağ efekti küş durum yoktur. Ökmüşten bölümde var. Burası fakir bir yol. Bu yöne çok ulaştı pavilyonlar. Üzerinden sonra gelen o kanetler bulabiliyor. Ne kadar bu sorunu safhanı o kıymetli taş piyasa kanası için. Nöbet birazcık gösteren burada geldim gibi Misirlilerin yani Misirlilerin Türklerin neyse aşağı Türkler onlar da şurada biz bunu Rusya yazmışım İsrail Kıstadlı'yı da Abadur Ünlü'nü de verir miyim? Ben orada İsrail ve Meclisi İspak Kazan İsrail organı için. Onlar için diğer sistema Gündür dağlar üstünde dayanıp, Güneş bunlar için Allah'tı ve Allah'ın çömesinden sokuzlar eser ya da insanlar onlarla dolu. Sonra Drevni Grecia, İtalya için Yunan. Yani Yunan da Velios'u, Sofya Tesevler, Fantasan Velios'u, onlar ne de çağırdı. Yastış açımda bulasın. Güneş Avlat değil dostlar. Allah'ın Güneş adlandırılan adı değil dostlar. Ve her seher öykü diyorsun ki kızıl arabanın üstünde çıkmalıyla Güneş'in çıkmalıyla bakmalı. İlerisinde bu çaylak olarak böyle müstahşasını tespit ediler. İlerisinde Güneş diye de bir külöktürasını başka kent var. Bu batır da onun üzerinde neyse sürüşür. Aynı zamanda yaz arabanın ötesi var. Onun üzerinde keyif olmuş olur. Sonra fikirler değişti ve ilk defa Aristotel Sümer Kralıcı, Ay Tulmaz Kamancı, Ay'ın çocuğası, Ay'ın üzerinde Ay'ları çocuğa düştü. O ilk defa başa düştü ki biraz neyse çocuğa düştü, şarj açısında o organlarıyla bir davranı yer, yer şarj açısında bir Ay Tulmaz Kamancı'nın çocuğa düştü. Daha belirli yarandı Aristotel'den başlayarak geosentrik sistemi, yani yer dayanıp kalan bütün bütün hem planetler hem de sizler şartlarında kimler var. Ama Aristotel'in bir ilç ona yaratıp dünyanın oturuşu. Burada ben bir size dikkatle taktığım için Aristotel'e o vakti evi için toprak, zemiyen, vatan, koltuk, Arnavut çaylarının kuruluşunda, kuruluşu bunlara yer aldı. Yani evvel kalabalık orantasyon ağırlık tutunlamalar başa düşmüştü. Yenilerce yer ağırdı birinci ki ondan biraz güngülü sudu, ondan biraz güngülü kafadı, ondan da daha güngülü Arnavut'u fukatlar da yer aldı. Güneş ise fukatlar, yani biz az arada bir fukatlar, güneş olarak fukatlar
artır və il başlayır. Qarəsində biz o 4 çərşəmbə günüdür. Bayram Novruzla başlayıb 4 çərşəmbə izahı məncə açdıq və açdıq da məsələdə o dəqiq edir. O, biraz da olar, izah edir. O, burada struktura istəyir, biz bayaq açdı oturur. O, çözdənlər, aman o, baxsa, birinci, sütü, ikinci, hava, üçüncü, akor, dördüncü etdir və beşinci də layiq edir. Ben de çaymakçı buluşturdu demiştim. Sonra bana da içerdi, Aristotel'e hemen kesinlik istemiyordu. Biraz da mekanlandırdı, biraz da sürekli yaksaslandırdı. Ama bu proses 15 asırda toplamda ve nihayet Hindistan'ın, yani Hindistan'ın yasakları var. Aristotel'in diğer arasında tutulmuşlar. Bir observatörü orada da demin olan şey dedi. Ya da Babilon'dan cevap o okurmuş Maya yasaklarında o kalender Maya yasaklarında da biz aslında kaldık. Bu sefer bir kalender yoldan da çoklarından. Ama yoldan takipten 250-400'ünde bizi veya 300-400'ünde bilerde kadar o da yasaklarının da cevap sattık. O dediğimiz o struktur okurmuş. Burada da şu an. İlgilerin kapıya bitmek kadar da onlardı. Bir sonra kapıya bitmek için de oturarak gelseydik bu gelirse bir sistemdi. Her şekilde aşma kaldık. Ben de bu sonunda bir yer yer altı kaldık. İşte de bu su oluyor. Yok, bu ilgilerin peşinde de var. Bu ilgilerin peşinde de bir vakıfla da yazdık. Samos'un da yazdık. Samos'un da yazdık. Susi. Yok, biraz sonra. Bundan evvel de... Yok. Konuşacağız. Konuştuk, 14. İdeal işlerden veren sabah oldu. Onu kovak yolu kurtayım. Yine taşıda olduğunda da onu imkan vermiyor. Ama sistem şartında işleyip, ben sattınız. İdeal bunlar var, çok farklı o. Ama o... Dünya zaten, dünya. Aslında el içeri, konsept için. Sistemi kapıya bir konusunda dayanmayan var çok da şimdi burada bizim Şamah Eskalası'nda şöyle bir asılmış tenzelerdi. Çaylar başın üzerinde geçen çaylar, bizim çayların ortasında bir dakika var. Bunlar var. Burada göstermek istediğim bir sarı var. Güneş, güneşin yerinde. Ayrıca çayların üzerinde önce sıkar bağlamış yanlışları kollarına var attı. Biz güneş aşırı sarmıyor dedi. Olunda ve tasavvurlayıcı merkezden olan mesafe bizim çayın altında çalışan güneşe kadar, güneş tepe kadar olan mesafe 28 bin kişi veriyor. Kırmanlar evi 240 milyon yedi yani 340 milyon yedi güneş tepe bir kadar çayın altında merkezden olan kadar. Sonra süratli 230 kilometre bir saniye süratli yani saniyede 230 kilometre süratli bir sıra kadar. Fakat öz tatlılığına göre ismi sürerimiz 23 çoğunlukta göre sahneye. Yani 30 saatte Kolak'tan merkezinde o kadar 23 çoğunlukta. Gökçelerde şu an 23 çoğunlukta sahneye kullanılıyor. Bizden en yakın olduğumuz taksi vardı. Zekra vardı. 4.10'da 2 kişi bildi sahneye. Güneşlerin borçlu olduğu. Bundan bizden şifreni 4.10'da 2 bile. Şimdi de sürerimizin 23 çoğunlukta sahneye. Farklı, diyelim ki biz güneş diye bir dolar kadar hareket edilir ve bunu sıkıma bir şartı kurduk aslında. Güneş bir oyununda atrafında kullanırken 230 metre saniye sürendiğinden çok büyük sürdü bir sürü hareket edilir. Bu ise güneş gerekiyor. Kalan bir sürü kullanırken bu sıra bunu istersinler. Burada güneş ve onluk böyle atlara gösterilir ve tam böyle planet Jüpiter'de, Jüpiter Cüneş'ten Jüpiter'den çizildiği yerine mesela 300 tane böyle. O zaman mesela şöyle bir konu elemek ki, ortaya bir çıkıyor. Cüneş'ten bakanda, Yılmaz var yani Gökhan Sakın'da, Cüneş'ten bakanda yeri karışık orbit müstahsı var, bir de Cüneş'te ekvator müstahsı var.
Ordu müstahsı, Efrat'a müstahsıyla arasında yedi tarafı uzak taşıdığı geçir. Yılda iki defa canlı Efrat'a müstahsıyla çasip çesir. Orada çasip çesir nöktelerde yay birlikler, kış durum nöktelerde. Rahat arasında ise 21 vakta yer beraber müstahsızı yürümüş sevgiler kısa parçalarında. İki defa demek dışına bir üç vaktiyle yer vakti, şıklı vakti, cezenin üstünde üçün yerine bakımlar. Yerine bakımdaysa, fizyoloji, ben her şeyi sadak olma bu arada için sıvalım. Yerine fırlan, hop olmuştu, onun ortası üstlerinde 70 kere uzaklaştı. Yani, yer kere düz harcadır, beynir. O, elde koydu herhalde, onun güneş her yeri beraber çıkmalıdır. Çapı tarafı sevdiğiniz güneşler yavaşlamak olsun, tarafı sevdiğiniz güneşler basar. Çünkü güneşi zahiri hareket ettirirsin. İki defa güneş, yeri kapsın çarşıdır. Yaz aradan yaptasını bir kez var edilir. Orada çizene cümdürüz bir kadar yavaşlar. Biz bunu denklik kaydırma fazlasında saniyesine kadar denklik yapabiliriz. Ama da buradan not edeyim. Son hesaplamaya göre bizim gaz verildi 2017 3. ay 7. sıcak 14.28 saat 14.28 namaz yok ola da yok namaz işte ben namaz her bir hesaplamada saniyesine kadar
Период весенний прилив.
dolduğunu bilmekten ordinal olabilir yani. Kırdan bilim olabilir olmayı, ana biçen gibi vodu uzun pravedi, a solce drugo. Сильно направленные в разные стороны и вызывают маленькие приливы. Однако, когда Луна встает в ряд Солнца, их притяжение совпадает и образует очень большие приливы. В момент равновесия, когда Солнце находится прямо над экватором, его притяжение увеличивается за счет центробежной силы Земли. Так Солнце влияет на весенние дни. Если мы посмотрим на Солнце в момент равноденствия, в первый день весны оно окажется в созвездии Лев. За тысячелетия земная ось делает круг, слегка меняя угол своего наклона. Очевидно, меняет угол наклона и экватор. И если экватор меняет угол наклона, смещается и начало равноденствия, ведь это тот день, когда Солнце находится в точности над экватором. Последние 3000 лет в момент равноденствия Солнце находилось в созвездии, однако теперь оно удаляется от этого созвездия. В следующие несколько столетий Солнце в момент равноденствия будет постепенно отдаляться от созвездия Рыб, направляясь к Водолею. Вот почему часто говорят о наступлении эры Водолея. Астрономы называют это предварением равноденствия. Солнце неспешно перебирается от Рыб к Водолею. Bu Rasafan Yerkeren yoldu, o parlamalı başı gördü.
Fizikalar, skili
günlərin bərabər olduğu vaxt 20-si ayə 10-da doğrudur. Və bu bayram axşamında hansı gün üzrünü qeyd edilir? 19-u yayılırsın. Həmin gündə 4-cü yayılırsın. 20-si saat 14:28 Greenwich vaxtıdır. Bizim müştərilərə 14:28 açmaq. Açıq yazdım. 14:28-də bayramdır. Həmin gün yazıb, həmin gün onda biz bayram axşamı. Bayram axşamı ondan qabaq çıxır. Bayramın nəfəsində ola bilər. Bu bayram öz əməli sağ olun. Sağ olun. Evdəniz əmələdən tam belə qorxasınız. Diye kardeşinin Hayşen'in Reyman'ın ailesinden çünkü bu ev sahibinin gözde mahsusluğu vardı. Her mevzu çıçak ev sahibi değil. Yani demek Muhtar İmam'a sema cisimleri yok öyle ve hokor. Kısa iyi bu kadar. Ömer Kısa Dara, Törmek'in altına düşkünçleri, hanımlar ve evrakları. Halk medeniyetinde sema cisimleri bulunan bu medeniyetin bu ki bizim doğrumuzla bağlı yeməklərimizin hər birində də olmasa bir çoxunda simvali şəkildə ləkis sağlıdır. Mən bu şəkildi göstərməkdə məqsədim olur ki, şəkər bura hər rəngi yeməkli olmasına görə aid simvali şəkildir. Bunun şəkər bura. Şor qovalı və ya qovamış yiyən görləri rənginə və formasına görə günəşi simvali şəkildir. Məhvəlçilər, ustalarımız deyirdi ki, məşhur yetkilərin yemək ki var, biz ki, əhvisin deyirik, elmək oradan görürük. Onun özü də 7 səyyarə ilə bağlıdır. Elə ki, Nizami 7 gözəl də 7 səyyarə ilə bir başa bağlıdır. Niyə bu qədər xalq təfəkküründə, psixologiyada günəş, ay, ulduzlar bu qədər geniş yerdir? Bu çox sadə səbəb var. Qədim insan günəşə, aya və ulduza həyatı mənbəyi tutar. Doğuşu mənbəyi tutar. Mənim sahib olduğuna görə mən misalları qalq edəkdər bu məzəlməliyə və Oğuz qavandan qalqda bir neçə sürətlə misal çəkdir. Oğuz qavanın özü göy ışığından əmələdir. Yəni, bunun anasının gözünə günəş ışığı düşür, qadın buna varlığı olunan Oğuz qavan əmələdir. Oğuz qavanın birinci arvadı günəş şüasında göylə gələyinir. Bu qadınla bu evlənir, bunun ilk üç övladı olur. Həmən göy ışığından gələn qadından. Onların da adı öz doğuşunun yurdudur. Günxan, Ayxan, Uzduzxan. Və əlavə olaraq Oğuz Qarlanın çadırına göydən bir şüa düşür. Şuanın içindən bozgur çıxır. Bozgur bilirsiniz ki, psixologiyasında ilaç yarışma rəmzidir. Və o, Oğuz Qarlanın fatiyyəli yürüşlərinin önündə gedir. Buna yol göstərir. Və eyni ilə ondan paralel günəş də yol göstərir. Oğuz Qarlanın bütün dünya fatiyyəliyi günəşin hərəkəti istiqamətindədir. Və şüarı da belə göy qüvvəsi çadırımız, günəş bayrağımızdır. Və doğudan, yəni şərqdən batıya, şərqdərbə doğru girişlərini davam edir. Yəni bu təsadüf ola bilir. Bir də daxtanları Mamasda da, Köroğlu'da da, nağıllarımızda da, əhsanələrimizdə həddindən artıq tapa bilərik. Teymur müəllimin toxunduğu məsələyə mən də toxunmaq istəyirəm. Təbii ki, günəşin yerdə simvol var. Birinci simvolu elə işıq, çıraqdır, işıqdır. O, günəm biz tonqalın ətrafında o simvolların böyüyünü gördük. Amma İsa müəllim deyən ki, bizim ağırlığımız, uğurluğumuz hər gün qalanan tonqalın üstündə əri gelir, yox. Nə bu tonqalın mənası? Niyə bu tonqalın gücü var, o bir tonqalların gücü yox? Amma burada Teymur müəllim toxunduğu nöqtəyə qayıtmaq lazım ki, qədim insanın təfəkküründə və Novruzla bağlı dünyanın yaranması anlayışı var. Bu dörd ünsür, Aristotelin də dediyi dörd ünsür, onların ən vasitələri, günləri 7 ünsür anlayışı da var, 5 ünsür anlayışı da var. Məsələn, qədim düşlərin 5-ci ünsürü var, dəmir ünsür. Qədim zərdüş dilində və başqa dinlərdə 7 ünsür də var, ağaç da var, digərlər də var. Amma bu Novruzun mifoloji təfəkkürdə yaranmasının əsas təməllərindən biri odur, günəkdir. Və tonqal ona görə həmən gün hədsiz dərəcədə qeyri-adi, sakraldır tonqaldır. Niyə? Ona görə ki, qədim insan belərsə bilir ki, o dörd ünsünün ən vacibi odur. Və bunu deyilmə əsası da var. Mənim məruzəmin adı məni məcbur edir ki, mən biraz İraqlıqdan misal çəkim. İraqlıq deyir ki, dünyanın yaranmasında əsas başlanğıc
zor biz. Dünya ondan yaralı və məhşər kimi əvvəli, məhşər kimi bu dünya yana-yana gedir. Və yalnızca özünü külə çevirir. Bu kümdən təzə gedir. Və bu bizim Noruz mifologiyasına tamamilə uyğun. Və burada iki həqiqət var, iki elmi həqiqət var. Herakit bizim Noruz mifologiyasına uyğun təsdiq edir ki, dünyanın yaradılış təməllərindən ən başlıcası oldu və bizim onlarla bağlı təsəvvürlərimizin üstürsək. Və ikinci ən vacib şey odur ki, Herakit deyir ki, kümdən də təzədən ol yaradılır. Və bu Peygamberin doğumluğu məsələdir. Ölüb dirilmə haqqında tanrılar var. Məsələn, qədim Şumerlərdə Temuz var, qədim Misirlərdə Osiris var, Yunanlarda Adonis var, Dionis var daha doğrusu. Dionis var ki, tragediyada İsa Məlum onu çox gözəl bilir, tragediyanın mənbəyi oradandır. Yəni, Zevsin özü xəbər tutmadan yeraltı Allahlar, kitablar bunun oğlunu parça-parça edib öldürürlər. Zevs gəlir, ağlayır. Bunun ağlamalından yağış yaranır. Yağışdan həmin o ölmüş bunun övladı, yəni o da məhsuldarlıq tanrısıdır. Təzədənlər dirilir və hər yaz yağış yaranda bu insan dirilir. Və bizdə də o mütalıq təsəvvü var. Bizdə İbrahim onun maraqlı müşahidəsi var. Deyir, mənim anam deyərdi ki, Novruz Nərgizin təzədən qayıtdığı gün. Mən soruşardım Nərgiz kim? Deyir ki, bala, yeraltı Allah var, kərəm. O Nərgiz adlı gözəl bir qız var, onu doğruyub aparıb yerin tərkinə. Amma ona icazə verir ki, hər dəfə gün bərabərləşəndə gecəklə, həmin gün o qızı buraxır ki, gəlsin anası ilə bir dəfə görürsün. Eyni ilə Yunan mifologiyasındakı, Şumer mifologiyasındakı, Misirdəki ölüb dirilmə tanrısı ilə düşmüşsəkdir. Bəs bunun kökü harada, yenə günəşdir və aydan. Qədim insanlar, tək Azərbaycanlar görür, bütün bəşər övladı səhər günəşin çıxmağını, axşam baxmağını görür. Ayın tərsinə gecə çıxmağını səhər baxmağını və burada o təsəvvür yaradır. Ölüb dirilən qüvvələri, yəni ilahi qüvvələri ölüb dirilməsinin kökü yenə aydan günəşdən, yəni ay günəş insan təfəkkürünə çıxmır. Bu yandan beləsə bilir ki, insan ayın ışığından, günün ışığından əmələ gələr. Yer gəlmişdən deyir ki, qədim Türk dönəmiş əfsanələrində belə bir əfsanə var. Deyir ki, bəşər övladı, ay tanrı ilə bağlı olan ay atandan və ay vadan əmələ gəlir. Adəm Həvvəl Baladının qədim Türk yozumu belə, yenə də orada ay iştirak edir. Və belə bir ilə gəlir ikinci məsələyə, ölüm dirilmənin bizim mərasimlərdə izahı. Məsələn, məşhur Kosa-Kosa tamaşasında belə bir yer var. Mənim Kosam canlıdır, qolları mən canlıdır. Kosama əl vurmuyor, Kosam iki canlıdır. Ümumiyyətlə, fiziklərdə ispat edir, hamı bilirsiniz ki, kainət yaranıb xaos. Amma xaos məhv olub sıradan çıxmayıb ki, ondan kosmos yaransın. Kosmos məhv olmaqda yox, yəni formasını dəyişən maddə olaraq kosmos yaradır, haos. Yəni, necə ki, Herakit bayaq demirdi ki, məhv olur, kümdən, təzədən qor yaradır. Qədim insan da belə isə bilir ki, yaz, məhz qışın məhvindən qorulur. Çoxsan, qolları mərcanda bu deməkdir ki, mərcan adətən qaradan çox qırmızı olur, günəşlidir, günəşə işarədir. Çoxsan iki canlıdır, çoxsan hamilədir, çoxsan adətən bir ədəbiyyatında qışın rəmsidir. Amma biz yalnız ona qışın rəmzi baxa bilmərik. Bizim ədəbiyyatı ham elə yaxud, qışın rəmzini keçir yadırılır, elə deyil. Çoxsa Herakitin dediyi kimi məhv olan haos deyil, yaşayan amma bəhdindən yazılı olan haos. Doğuluşdur. Yəni yaz qışın bəhdindən doğulur, çoxsanın bəhdindən doğulur. Deməli, çoxsa həm yazın simvoludur, həm də qışın simvoludur. Bu da bütün elmə ədəbiyyata uyğundur. Yəni, kosmos məhv olan yox, sıradan çıxan yox, harbasın gizli şəkildə yaşayan havuzu dövlardır. Aktiv dövlar. Bəli, aktiv. Yəni, məhv olmuyor, yenidən dövlar. Sizin həm çıxacaq? Və bir də deyilsin, bundan sizi yormaq istəmiyim, qarmaq istəyirəm. Məşhur bir həqiqət var, yəni həqiqət ki, planetlər arasında cazibə qanunu. Cazibə qanunun ədəbiyyatda, yazılı əşrəli ədəbiyyatda ən gözəl adı məhəbbət. Nizam nə deyil? Eşqdir meyrabınca göyləri, eşqsiz ey dünya, nədir nə yaşıq? Bu eşq ilə həmin o cazibə qüvvəsidir ki, meyrə müştəri payması yararlı, başqa-başqa qədər izləri payması yararlı
və şifahi ədəbiyyatda məşhur əfsanələr silsiləsi var. Bizim qədim təsəvvürümüzə görə daha çox günəş qadındır, amma ay kişidir, oğlan və bunlar əvvəl olaraq məhəbbət cazibəsi ilə qaçanda çox qalıqdadır. O, onun dalınca gəlir, yetişə bilmir, bununla qaçır, yetişə çata bilmir və s. Bu, həmin bu cazibə qanunun bir elementidir. Və belə gözlər bizim dastanlarımızdan qırmızı xəq kimi keçir. Bizim ustalarımız, Məhəbbətçinin təhvası deyil, bir bölgüsü var. Məhəbbət dastanlarında deyir ki, məhəbbət dastanlarının bir qovu, astral dastanları, səndir. Bizim məşhur Tahir Zöhrə dastanımız var. Zöhrə Abdülis Kivedir adı, məhəbbətin rəmzi, məhəbbət ilahəsidir. Əgər belədirsə, deməli, həmin o cazibə qanunu və elmi izahını bədii şəkildə həm yazılır, həm şifahi ədəbiyyatı da tapır və beləliklə mən başqa mövzuya keçmədən məhəbbət qutusunda da sözünü tamamlayıram və sizə məhəbbət bu günlər arzulayıram. Arz edirəm ki, insana məhəbbət, torpağa məhəbbət, millətə məhəbbət və ən başlıcası dövlətə məhəbbət ömrümüzün bəzəyi olsun. Bayramlı mübarək. Yolumuzla bağlı təbiyyət rəsmələri və poeziya. Profesör Tahir Adam. Hörmətli sədarət, hörmətli mahtan iştirakçıları və ədəbiyyat özündə müəyyən yaddaş qatları qoruyub saxlayan bir xəzinədir. Və bu mənada bizim ədəbiyyatımızda Neyman? Ədəbiyyatımızda həm də Novruzla bağlı dəyişmələr, daha doğrusu astronomiyanın və astrologiyanın müşahidə edildiyi dəyişmələr və ədəbiyyatı öz əksini tapıdır. Və bu dəyişmələr daha çox bir izah olunur ki, demək, gecə gündüz bərabərliyi baş verir Novruz gələndə. Novruz günü günəş yeni bürcə, qoz bürcünə daxil olur və həmin gün günəş zəmin bürcünə şimal bürcünə yüksəlir. İlk tərk olur. Və bunlar hər birinə aid bizim poeziyamızda, xüsusən də klasik poeziyada kifayət edə bilmirəm. Mən çoxlu nümunələr seçmişəm və indi vaxt lazım olar, sizə təqdim edəmək üçün biraz çətin çəkədim. Demək ki, Qəhrəman Təbrizinin yazılıb və bəzi misalları sizə çatdırmaq istəyirəm. Qəhrəman Təbrizi yazır. Günəş təməl bürcünə gələndə yeryüzükdə zəmanı sevinir. Nərhəmət bürcü dedi, toz bürcünə, günəşin toz bürcünə daxil olması. Daha sonra Nizami Gəncəbini həm ağır səşəmələrə görə, həm də Novruzda yeni ilin demək o bürcünə, balıqdan toz bürcünə, günəşin keçməsinə aid şeylərdə çox nümunələr var. Və onu isə deyim ki, Novruzun köy sistemi Nizami Qaraqlıqda öz əşkisini çox gözəl tapıldı. Nizami Novruz sistemini tam göstərir. Əvvəlcə səddə bayramı, onun ardında iki nənə Novruz bayramı təsəkkür. Və fərqli vaxtlarda səddə bayramı, Novruzun yarım artı bu 20-sindən əvvəl, 50 gün əvvələ təsadüf edir və bu adətən yanvar ayının 28-29-u o günlərə düşür və həmin günlərdə də Nizamin yazdığı İskəndərnamədə verdiyinə görə insanlar bir araya yığışıb tonqal qalıyırlar. Və tonqal qalıb iş olunca ki, həmin gündə tonqalın üzərində toplanırlar və torpağın yavaş-yavaş istilənməyini inanırlar. Və daha sonra isə Nizamin iki dəfə Novruzun adını çəkir ki, bir dəfə Novruzda dolça bürcündən balıq bürcünə günəş keçir, bir dəfə isə balıq bürcündən boz bürcünə. Və hər ikisindən Nizamin şeirləri var və o şeirlərdə misallar var. Deməli, yazır ki, Firudun şənliyi gəmin Novruzu, üzlərdən silmişdi kədəri tozu. Günəş dəl bürcündən çıxdı qırara, girdi qut bürcünə balıq tutmağa. Və bu Nizaminin, demək, balıq dəl bürcündən balıq bürcünə keçməsi haqqında yazdığı misralarda Novruzu bir fonla əlaqələndirir. İkinci dəfə isə həmənin sinəsində qurdu Süreyya taxtı, gülk çayın ordusu düzə axdı, nə axdı. Yüksək cəlalı bağlı, gülü hər yanı sardı, yer üzü çiçəkləri sayrışan üç bağlardı. Yəni, iki dəfə Novruz sözü işlədir və iki dəfə gülk dəyişməsində günəşin daxil olduğu bürcülərdən və bu ondan onun əvvəlcə Səddə bayramı. Səddə bayramı İndi bizdə demək uzaq şərqdə, demək daha çox Şərqi Asiyada. Şərqi Asiyada həmin bizim Səddə Nizaminin qeyd elədiyi Səddə bayramı Çinin, Koreyanın, Yaponiyanın, Tayvanın keçirdiyi yeni ildir, milli yeni il bayramıdır. Və biz həmin yeni milli yeni il bayramı bizə kiçik Çinliyə düşür. Və kiçik Çinlərdən sonra Nizaminin ortaq o məhrəz qanunu uyğun olaraq ortada bir də əlavə bir Novruzun adı çəkir və daha sonra yaz, gecə gündüz bərabərliyini və bütün bu
eyni zamanda demək Nizaminin başqa bir şeiri də var. Şeir əzbər məzmunu sizə deyəcəm, tam olaraq əzbər yadımda deyil. Göy yeri aşiqliyi kimi verir Novruzun gəlişini və göy yeri aşiq olub ona dörd ənam göndərir. Bu dörd ənam oddur, sudur, ateşdir, torpaqdır. Yəni göy aşiq olduğu yerə özünü nəvi nişan payını göndərir. Və beləliklə o özü göy yerə dörd özünün hədiyəsini verir. Və daha sonra, demək, təkcə Nizami Gəncəvidə yox, Nizami Gəncəvidə yaxın dövrdə yaşayan Mən Yusuf Balasağınlıqdan da, Tato Birlikdə də, yəni bu kürsülərin dəyişməsinə aid, günəşin boz kürsülə daxil olmasına aid misalları seçmişəm. Yenə də yəni vaxtını çox almağın istəyirəm ki, qısa çatdıram fikrimi. Və Füzuliyə gəlir. Füzuli gecə-gündüz bərabərliyinin daha başqa bir, çox gözəl bir poetik formada yaxınlaşır. Ona Teymur məndə misallar çəkdi. Mən başqa bir qeydli misal çəkmək istəyirəm. Vəslim mənə Novruz gecəsi oldu müyəssər. Sanki o gecəm gündüz ilə oldu bərabər. Yenə də gecənin gündüzün aşiqliyi, eyni zamanda o bərabərliyin özünü bir aşiqlik məqamı kimi Füzuli öz şeirində təqdim edir. Daha sonra Novruzun başlamasına aid klasik poeziyada Cəmşidin taxt qurması ilə əlaqələndirirlər. Başqa bir tərəfdən isə, demək, Ərcəmətun hadisəsini əlaqələndirən bizim şiir bilmələrimizdə var. Mən buna misal olaraq göstərmək istəyirəm. 20-ci əsrin əvvəllərində Məcmi Əşşuara Ədəbi Məclisinin ən məşhur üzvlərindən olan Məşədi Azərin Oğuznamə poeması. Məşədi Azər Oğuznamə o dövrdə 20-ci əsrin əvvəllərində türkçülük geniş yayılmağa başlamışdı Türkiyədə, Azərbaycanda. Bunun da əlaqədar olaraq Məşədi Azərin iki poeması var və o dövrdə çap olunmuyor. Biri Oğuznamədir, biri Tincizanədir. Və həmin Oğuznamə poemasında Məşədi Azər yazır. Gün təhəvvül edən zaman əmələ, bu işləri gətirdilər əmələ. Gün dünyaya, bütün dünyaya türkçülər bu gün yayıldı, onun üçün ilim başı sahib. Demək, Ərcəmət onunla bağlayıb Məşədi Azər 20-ci əsrin əvvəllərində Oğuznamə adlı poemasıdır. Daha sonra isə mənim bayaq misal çəkdi Nəbi Xəzrin şeirindən. Nəbi Xəzrindən başqa, demək Abbas Səhədin də şeirindən, yəni isə mənim misal çəkməli var demək istəmirəm. Abbas Səhəd iki formada qeyd edir. O gün ki, fəsli yaz olur, gecə-gündüz taraz olur. Başqa cür deyir, gecə-gündüz təndəşir, baba əvvəl kəndəşir. Yəni bu da Abbas Səhədin şeiridir. Və müasir poeziyada bizdə daha çox, astronomik biliklərdən daha çox, astronomik biliklərin yəni ifadəsindən daha çox sanki bir poetik yatış formasında gəlib göy yeri aşiqliyi kimi. Fikrət Qoca deyir ki, göy yeri aşiq olub bayram başlamalarında. Yəni, bu göy Füzuli başqa bir formada demişdi, Fikrət Qoca isə deyir ki, göy yeri aşiq olub bayram başlamalarında. Bir də bizdə poeziyada ilin nəyin üstündə təfil olması, yəni ilin hansı bürcə, günəşin hansı bürcə yüksəlməsindən başqa il nəyin üzərində təfil olur, ona aid mən demək, Səməd Vurğunun poemalarından birində belə bir misal var. Bu il kənd içində danışır hamı, at üstə gəlmişdir Novruz bayramı. Qulunlu at üstə, bu bir muraddır, qocalar deyir ki, qolub keçəcək, torpaq su yerinə şərbət içəcək. Bu da gəl içi inancına görədir ki, demək, il nəyin üstündə təfil olur. İlin nəyin üstündə təfil olmasını qədim ki, inancına aid olsa da, onu cədvələ sağlıqdır Uluq bəy. Uluq bəy 24 saatlıq gün sutlanı 2 saat 2 saat ayıraraq hər 2 saatı bir heyvan işarəsi ilə işarələyir və o işarədə dedik təfil olur və bu il təfil olacaq xoruz üzərində. Mən demək istəyirəm ki, xoruzun çillərə görə xoruz bu il yen işığı altındadır. Yen işığı altında olan xoruz bürcünə çillər həm də akademik il deyirlər və elmi nailiyyətlər ilədir. Və inan dünyanın bir çox elmi kəşflərinin məhz Xoruz yen ilində olması haqqında cədvəllər hazırlıqlar, o məlumatlarda mən toplamışam, burada saymıram sizə. Ümid edirəm ki, Azərbaycan elmi içində bu il bizim üçün Xoruz yen ili çoxlu kəşflərlə əlamətlər olur. Diqqətinizə görə sağlıq. Fizikalinika təmasından da var. Burada bizim botanika üçün əməkdaşı var, Sadık Qarayev. O yolu gelirlər namizədə səddi, iki roman mərifi, iki. Təqmət etmədim. İki romanı var, içində okumuşam. Axın sahəsi köklər romanıdır. Elmən ədəbiyyatın təqmət etmələrindən, bədii üsullərin, elmi idrakçıdan, bədii təfəkkür vəzətləyirəm. Çox qısa, 5 dəqiqə onu söz verir. 5 dəqiqə də az. Hürmətli Sədarə, hürmətli konferans iştirakçıları,
Mən qısa şəkildə bu fiziko və lirikanın paralellikləri, fərqlilikləri, bu özüklərini bildirmək istəyirəm. Bizi ahayt edən aləmdə, kainətdə hər nə varsa tək deyil, açıq sistem olub, bir-biri ilə fərqlətdə və əlaqədədir. Bu, ona görə də Einstein deyirdi ki, biz bir qum dənəsinin sirrini aça bilsək, bütün kainatın sirrini açmış sayılır. Bütün var olanlar həm bir-birinə oxşarlığı var, həm də bir-birindən fərqliliyi var. Yəni, kainatda bir dualizm. Yəni, ağacın üzərindəki yarpaqlar keç baxışda hamısını oxşasa da və bütün insanlar bir-birini oxşasa da, amma dəqiq bunların fərqləri də vardır. O cümlədən də fizika və lirikanın paralellikləri, fərqli cəhətləri vardır. Hər iki söz, bilirik ki, Yunan sözüdür. Fizika sözünü Azərbaycanda ilk dəfə Bəhmənyar işlətmişdir. Lirika isə lida sözündən olub, Yunanca simli musiqi aləti deməkdir. Lirikanın da daxil olduğu poeziyanın dəqiq tərifini vermək, mahiyyətini açmaq mümkün deyil. Ona görə ki, Allahın digər yaradışlara nisbətdə insana verdiyi sonsuz sayda fərqli mahiyyətlərin içərisində sözün xüsusi yeri vardır. Elə fizika və lirikanın da ilk birləşdirən xətlərdən biri də sözdür. Daha doğrusu, müəyyən obyektdə, cisim və hadisədə axtarılan müşahidə, eksperimental və nəzəri mühakimə yolu ilə tapılan həqiqətin sözlə ifadəsidir. Fərqi isə ondadır ki, müəyyənləşmiş həqiqətin ifadə formasındadır. Fizika bu həqiqətləri qanunlar və üsullarla, ədəbiyyat isə ətraf mühitin cisim və hadisələrin dərk olunmuş mahiyyətlərini bədii obrazlarla əks etdirən söz sənədidir. Fizika və lirikanı birləşdirən ikinci xətt hər ikisinin obyektinin və informasiyanın qəbul mexanizminin eyniliyidir. Ümumiyyətlə, bütün elmlərin obyekti ümumi şəkildə bizə aid edən aləmlər, makro və mikro aləmlər, təbiət və cisim və hadisələrdir. Aləmlərin cisim və hadisələrin, yəni obyekti xüsusiyyətləri, mahiyyətləri haqqında informasiyaların qəbul mexanizmi isə duyğu üzvləri və idrak və qəbul edilir. Bu elmdə də, ədəbiyyatda da belədir. Fərq isə qəbul edilmiş informasiyanın işlənməsində təxəyyül və təfəkkürün iştirakı ilə nəticələrin hasil olunmasındadır. Məsələn, qara pəncəriyə naxış salmış müxtəlif formalı buz kristallarına baxdıqda fizik düşünür, suyun temperaturu ilə əlaqəli şəkil dəyişməsi və s. Ədəbiyyatçı isə burada bədii obrazlar axtarır və bunu başqa bir şəkildə izah edir. Fizika və lirikanı birləşdirən üçüncü xətt hər ikisinin həqiqət axtarışı və bu həqiqətlərdən insanın ətraf mühiti dərk edərək müxtəlif müstəvilərdə təkamül etmək missiyasıdır. Mövcud olan hər bir şey, o cümlədən insan təkamül edərək öz mahiyyətinin pik nöqtəsində çıxmağa məhkumdur. Bu baxımdan fizikanın, eləcə də digər elmlərin, həmçinin ədəbiyyatın və digər sənətlərin missiyası vahid bir nöqtədə kəsişir. Burada bir misal çəkmişik. Biz, məsələn, Şəki xan sarayının önündə olan nəhəng çinarları hamı görübdür. Burada botanik ona baxanda düşünür ki, hansı cinsə fəsiliyə aiddir. Paleobotanik fikirləşi hansı dövrün relik bitkisidir. Fizik o hündürlüyə köklərdən alınmış suyun nədir baxmasını fikirləşir. Rəssam rəngləri və s. Ədəbiyyatçı isə öz yaratdığı obrazda, deyək ki, insan obrazının elementlərində o möhtəşəmliyi birləşdirib bir sintez yaratmaq istəyir. Amma əsl həqiqət hansıdır? Əsl həqiqət onların hamısının bir yerdə, hələ nəzərə alınmayan başqa nöqtəyi nəzərlərin də bir yerdə cəmidir. Ona görə bayaqları İsa Məlləm çox düzgün deyirdi ki, nohuzu, onun əsl mahiyyətini bir elm izah edə bilməz. Burada müxtəlif elmlərin, kompleks elmlərin vəhdəti ilə izah etmək mümkündür. Ümumiyyətlə, biz ətrafda olan obyektləri, cisim və hadisələri təşkil elmin köməyi ilə mahiyyətini tam aça bilmərik. Mən arzu edərdim ki, gələcəkdə Azərbaycanda aparılan elmi tədqiqat işləri müxtəlif elm sahələrinin vəhdəti ilə, sintezi ilə bir yerdə olsun. Onda biz bu Novruz bayramında mahiyyətini mənə elə gəlir ki, aça bilərik. Diqqətinizə görə sağ olun. Hamınızın bayramını təşkil edirik. Fizika Lirika konferansına ilk dəfə, bu ümumiyyətlə qədim Yunanistandan başlayan, orta əsrlərə davam edən fiziklərdir, belə mübarizəsidir, diyaloq budur, çox da qarşıma yaradı. Hətta belə diyaloq az olur burada. 70-ci illərdə
Komsomolskaya Pravda'da etrafında belə bir ilk dəfə diskusiya qurdu üzərində. Fizika deyilsə. O yerə gətirib çatdırıb ki, fizika Amerika düşmən olacaq qədər kəskin diyaloq münasibət qurdu. Çünki burada iş konusuna gedir ki, hansı bilimcidir, hansı daha evdir əsl, hansı daha bilimcidir, daha əsldir, daha qiymətlidir. Fizika deyir ki, cəmiyyətdə, təbiyyətdə, kainatda, varlıqda fizikasız qeyri mümkündür. Ədəbiyyətdə ispat edir ki, yox. Ədəbiyyətdə fizikanın deyib çatmaq üzrə də təxəyyülünü göstərə bilirlər, təsəvvürlər daha dərini genişdir. Bu elmi yaratmadan çox qarşıdır, meyərəbdir. Bu arada məqamlar çap olunub, kəskin bir iddiam edən mövqələri vardı. Onda şairlərdən bəziləri bunları barışdırmaq üçün şeylə yazdı. Barışdırmaq üçün şeylə yazdı. O şeylərdən biri Felix Kuznetsov yazdı. Şu artıq diyaloga, barışığa çağırır. Mən o şeyi bizim ədəbi türkçə meydanı, filolog üzrə elmlər fəlsəfə doktoru, Hasan Zeyli Əliyev mükəmməl tərtib edir. İki şeyi tərtib edir. Oğlu kimi tərtib edir. Fizika Bilirika, Felix Kuznetsov tərtibəsi ifasının özü. Gülleyin hanım. Her iki dizi var sizde yoksa bir dizi de. Bir. Ben biraz önce gittim sen karşıya. Çok hürmetli sedir Semer'im. Sizlerin insanında ben özü nurlu olan çevreler olan, işitli olan bu konferans işçilerini tanımlayayım. Ve hakikaten bu günlerim çok ışıklı gerçek bir cümle. Və bu Novruz bayramı qollarını ciddi və geniş açıb bütün bizləri bağrına basmaq üçün bu müqəddəs torpağa gəldiyim üçün. Və eyni zamanda əsrlərdən bəri fiziklərdən, liriklər arasında gedən bəhsin olduğu gündür. Və bu mövzu, yəni liriklər, fiziklər mövzusu, bu bəhs mövzusu çox şairləri, yazarları, qədər ustalarının həmişə cəlb edib və onlar öz güclərini bu sahədə sınayıblar. Bu şairlərdən bir neçəsində çox uzun yüzlərlə belə, yüzlərlə belə şairlər var. Onlardan ikisi bu Solsky və bir də Mark Rovsky, o da dəsək onların bu sahəyə həsr etdiyi şeirlər ki var. Onlardan mən hər ikisini Rus dilindən, Azərbaycan dilindən tərcümə etmişəm və tərcüməni çalışmışam ki, tərcümənin bütün prinsiplərini, yəni orada isə həm mövzusu, həm forması, eyni zamanda ruhu saxlamaqda çalışmışam. Hər ikisi burada ikisini de olur. İstərdim ki, onun haqqında bir bazı məlumat verim qısa. Sulski, demək, 1919-cu il zamanında olub, hüquqşinas olmaq istəyib və sonuncu kursda İmtihan, dövlət imtihan ərfəsində müharibə başlaması ilə əlaqədə müharibəyə gedib və çox ağır yara alıb başından. Və qayıdıb gəlib təbii ki, hüquqşünas kimi işləyə bilməyib. Bir neçə müalicədən sonra o fəaliyyətə başlayıb şair kimi. Yazılı şeylərin də əksəriyyəti müharibə mövzusunda. Çox tufanlı, fırtınalı bir həyat keçirdi Sulski. Və ən böyük onun dediyi kimi dünyasını dağıdan bir məsələ onun həyat yoldaşını itirməsi olub. Və həyat yoldaşını itirəndən sonra Sulski bəlkə də bu həqiqətə uyar deyil, amma faktlar göstərir ki, 3 ayın içərisində mindən çox şey edir. Və əksəriyyətində həyat yoldaşını həbs edir. Və ondan sonra, yəni 9 il yaşamaq müddətində bir səhifədə şey yazdı. Psixi xəstələri kimi bir hətta məmnacə olun və dünyasını dəyişir. O psixi şair isə Mark Lovskidir, gənc şairidir. Gənc deyəndə indi 1952-ci ilində olub, hal-hazırda fəaliyyət göstərir. Fizikdir, elmi sahəsində çox bir uğurları var. Və onun da bir lirika və psixiyə aid bir şiirini bilmək. İndi mən istərdim ki, o bir şiiri deyim və onu da deyim ki, mən de əslində ingilis literasiyanı bilirsiniz. Bununla bərabər
məsələn, ən çox sevdiyim İngiliz poezisinin tərcümələri var. Yəni, bayramla uyarlılığı təşkil edən şeydir var. Robert Benson'a mən çox sevdiyim şairdir. Ona da bir icazə versəndirlər yəni. Buyurun. Bir şeyini deyərdim. Və bəli, kompoz işçiləri yolu olmasa, əgər taqətlər olsunlar özünə, mənim də bu dağlar, dəriyə, meşələrə, gülə çiçəyə, hər səhvdən neç bir şeyim var. Qısa bir şey olacaq. Əgər olmanın imkansı da bunu uyarlı. İndi hal-hazırda bu Fiske ilə bir kimi alaydı. Fiske ilə bir. Bəli, Fiske ilə bir. Liviklər təbii edir. Belə bir şey ilə. Hansındır? Bu Makulovskun. Cavanızdır mı? Bəli, cavandır. Çox bir şey çox fazla yaşayır. Söz əvvəl yalanıb. Saylardan əvvəl. Ayı ilk görən də biz olduq yenə. Bizi oxucular seçməyib hələ nə sənət naminə, nə elm naminə. Fiziklər, heç bəsələ düşünməyinsiz bizim döyüşümüz gedəcək hədər. Uçmamışıq aya, ondan otaya, nə də ki fələyin sonuna qədər. Bu durum kənardır qalaktikadan. Uzaqda sayrışır, yanır ulduzlar. Ora şairlərsiz yetmək olarmı? Sizi aparmağa peç aciz qalır. Siz hələ bu hərdə qalib deyilsiniz. Siz qalib gəlmişsiniz ancaq savaşda. Biz hələ qılıncı sıyırmamışıq. Qılıncın yarısı qalıb qında. Bəs nə vaxt qınından çıxacaq qılınc? Nə vaxt söyləyib, nə vaxt göstərəcək qollar yüzünü? Deyirlər sizlərdən incin öküsmür. Küsən köçürəmdir mətnin özünü. Bu belə. Küsən köçürən mətnin özünü. Demək, o da iddiam edir ki, fizika savaşda qarib gəlir. Ədəbiyyat barışda. Patşah edilmiş, dina edilmiş, Buyurun, ikinci şey. Bu parça olmalıydı. Hələ də, hələ hələ bir parça gedir. Bu parça da var ya. Parça bu konferansı da gəlir. Yox, sonra da parça olur. Çünki həqiqətdə də elə fiziklərlə deyirlər arasında gizli bir istək var. Bu, sevgi var, eşq var, vəhdət var. Yəni bunlar sözdə olan sözlərdir. Amma əsasən nə fiziklərsiz liriklər yoxdur. Nə liriklərsiz liriklər. Tamam elə. Nədən fiziklərə hörmət qayğı çox? Nədən fiziklərə hörmət qayğı çox? Nədən bu liriklər düşür nəzərdən? Məsələ bu quru hesabda da gəlir. Məsələ dünyanı işdir əzərdən. Demək biz nəyisə bizə çıxarıb başa salmamışıq, anlatmamışıq. Demək, zəif olmuş qanadlarımız, elə şirin sözlər qəzində qalmış. Qanadlı atımız uça bilməyir, o ilaham alsa da uca göylərdən, gəx ona görə də fiziklər adi, gəx da ki, liriklər düşür nəzərdən. Özü özlüyündə məsələ aydın, bəlkə əbəs işdir daha bəhs etmək. Təəssüf doğurmur, maraqlıdır bax, qafiyələr axırıq sanki köpüldək. Tökülür şahanə bir göçəmdə o, tökülür vüqarla, əzəməti ilə, sonra yavaş-yavaş, səssiz-səmirsiz, əriyib, qarışır, olla qarışır. Və burada artıq fiziklərlə deyirlər, vəhdəti, çünki la qarışında rifm, qafiyə var, yəni bunlar vəhdətdə. İngiliz şairin şeydi. İngiliz şairin, Robert Benson, 300-ə şeiri var, Məhəbbətin bənzər alqızı ilə. Buyurun. Məhəbbətin bənzər alqızıl cülə, o yazda yetişən tər bir qönçədir. Məhəbbətin bənzər bir nəğməyə ki, o nəğmə dillərdə gezən nəğmədir. Hüsnün bir tamaşa gözəlim mənim, bu təmiz eşqimi qüvvə yoxsilə. Səni sevəcəyəm, inan əzizim, dənizlərin suyu qurusa belə. Dənizlərin suyu qurusa belə, gündən əlisə də bir sərt qayalar, Səni sevəcəyəm, inan əzizim, nə qədər ki, mənim canımda can var. Əlvida, əlvida, ilk məhəbbətim, əlvida, əzizim, sən də əlvida. Qayıdıb gələcəm yenidən eşqim, qayıdıb gələcəm olsam da harb. Özşəyir. Qısadır, bəli, bəli. Bu şiir, öz şiirim, mənim dünyam şiirimdir, belə. Ümürsünüz də yox. Və bir də bir şey deyim ki, bu şey müşəxəs olmasında yazılır. Yəni, baş sədirləri oxuyanda burada bir ifadə var. Göyün üzü işıq saçır bu səhər.
örpəyini dalla atıb bir yana. Zərif-zərif rəqs eləyən küləklər, lər suların sığa çəkir saçına. Ətəyini ürmələyib dərələr, rahat-rahat dağ dibində uyuyur. İpək kimi büküm-büküm çiçəklər, nabat dağlı körpə ətri qoxuyur. Əlçim-əlçim ağ bulutlar havada, quşlar oxur nəğmələri şip-şirin. Uca-uca qayalarda, dağlarda, rəng-bərəng dilləşəkləri çiçəyin. Başdan başa al geyinib bu dünya, axşamı da, səhəri də nağılmış. Nəğmə dolu gündüzünə qurbanam, arzularım laf şəkərmiş, nə olmuş, mənim dünyam bu dünyadan da olmuş. Özlərdən qurbanam. Özlərdən qurban. Sağ ol. Çox sağ ol. Ha. Sözü fəlsəfə doktoru Rauf Məhmədov. Çox sağ olun. Bu, mən şeir deyəcəyəm. Mən şeir, çox şeir deyə bilərdim, amma bir neçə dəsəm. Bu, fizika və lirika əlaqəsi nədir haqqında eləsə bir qafiyə aklıma gəlir. Yəni ki, bu, fizik olsaydım, olardı bu barədə elmi fərziyyə. Lirik olsaydım, olardı bu barədə lirik gəziyyə. İndi, yəni, fizika və poeziya, o ikisi də bu Yunan feyrindən əmələ gəlir. Biri füeyn, yəni füeyn füzesdir, yəni olmaq. İkisi də poeziya, ikinci poeziyadır, o da poeyn, yəni etmək. Yəni, poesis onu belə demək olar ki, biri yaranmaq, yəni füeyn, yaranmaq. Biri də yaratmaq. Yaşı, biz poeziya nəyi yaradır? Biri demək olar ki, obraz yaradır. Amma yəni onun instrumenti, aləti sözdür. Və sözdə pəyam olmalıdır, yəni mesaj olmalıdır. Yəni poetik sözündə. İndi Novruz bayram vaxtıdır və bu Novruz bayram nədir? Novruz bayram Böyük Şərqin bayramıdır. Mən hansı mənada bu böyük deyirəm Şərqə? Yəni bu əhali sayısına görə yox, yəni o qədim mədəniyyətinə görə yəni Şərq böyükdür. Amma indi bu, biz 21-ci əsrdə yaşayırıq. İndi Şərq, yəni od içindədir. Və bu qərb insanların tərəfindən, yəni indi şərqlilərə, yəni yuxarıdan baxılır. Yəni çoxlu, yəni qərb insanları Şərq insanlara yuxarıdan baxırlar. Və məhz belə yəni insanlara, yəni poeziya, yəni bəşəriyyətə yəni bir pəyam daşımalıdır. Yəni belə deyək. Belə yəni məhz belə insanlara yəni mənim bir yəni sözüm var ki, bunu qərblilərə şeirimdə ifadə etmək istəyirəm. Hey qərbləşdirilmiş insan, Qərbi Şərqdən çox istəmə. Cahillərimizi pisləm, dahilərimizi pisləmə. Lovhalanma, ay qərbli, Şərqli səndən əskik deyil. Şərqli insan da qəlbli, Şərqlilik vəhşilik deyil. Şərqli sənin qardaşın, fəqət adəti fərqlidir. Şərqdən çıxır günəşin, yəni günəş də şərqlidir. Bir neçə qədər.
Mən 99% məruf şey yazıram, amma Allahın köməklə, yəni Azərbaycan dilində də bir hadisə bir 10 dənə şeirim var. İndi elmdən söhbət gedir. Elmdən söhbət gedir. Yox, yəni, bir ən yaxşı. Ən yaxşı. Ən yaxşı. Seçim bir nöqtə. Olsa mən 3 dənə alırsa, 3-4 dənə Gözəl. Yəni, indi bu müasirlik sözü çox işlədirik. Bu söz yəni, böyük bir dəyər kimi yəni, səslənir, amma mən bu zənn edirəm ki, yəni, müasir insan gözümüzə deyirik. Bu terminin ikinci hissəsi çox vacibdir. Yəni, insan olmaq. Yəni, müasir olmaqdan qabaq insan olmaq nədir düşünməyi daha vacib bilirəm. Və yəni insanlığı, yəni əgər olmasa müasirlik öz dəyərliliyini itirir və yəni belə bir yəni bu insanlığı yəni unudan, yəni özünə müasir deyən insanlara mənim bu bir dənə də bu şeir mən həsr etmişəm. Müasir. Çıxdın qədimliyindən oldu müasir. Öz müasirliyinə olmuşsan əsir. Beynini doldurmuşsan, ürəyində külək gəzir. Müasir kimsən sən, insan adına ayıq mısan? Göyə qalxıb, özünə bax uçucundan. Oturub qalxanmırsan, iğnə ucundan. Saxta bir keyif tutursan, uydurucundan. Uydurularaq min zəhərlə, yenə ayıq mısan? Əxlaqsızlıq doludur, kəmdədir ərdəm. Getdikcə müəssirliyə qədəm-qədəm. Daha da çirklənirsən, ey bəni Adəm. Gildən yaradılmış, gildən də çirkli palçıqmısan. Halibin nəs olmasa, olarmı insan? Adəmdə hüsnün qalmasa, qalarmı ehsan? Əsrə görə bir şey yaratmış da olsan, müəssir kimsən yəni, Halibindən artıqmısan? Azərbaycan dilində bir dənə də yəni bu bunu icazə verməsəniz də deməliyəm. Çünki bu qadınlara şiirin adı qadındır, qadın yəni. Nəyə görə qadın? Yox, məsələn, bu qərbdən danışdım. Qərbi bu qərb kulturanı yəni irəli salan bir fenomen var idi, o da qumanizm. Bu qumanizmin də irəli sürdüyü ideyalardan, böyük ideyalardan biri bu qadına hörmət idi. Və yəni buna aid bir şey var. İncitmə qadını. Bir izah eləməliyəm. Burada müənnəs sözü işlənilir. Müənnəs sözü ərəbcə bilənlər olabilirlər. Arab qramatikasında ismi müənnəs var ki, o Azərbaycan dilində yəni qadın cisim deməkdir. O ərəb dilə bilməyənlər yəni qadın. İncitmə qadını. Hər şey ki müənnəsdir. Ana ilə həm isimdir. Yəni müqəddəsdir. Soruşsa kimsə əgər ana yəni nədir? Cavab verərdim ki, Məkkədir, Mədinədir. İnsanlığa bir sözlə verilsə mənana, əminəm 100% bu söz olar ana. Və qibləni olsaydı kimsə itirən, ona deyərdim ki, anan olsun qiblən. İncitmə qadını, anan da ki qadındır. Qadına hürmətün sənin insan qədrindir. Qanunları insana saymayan olsan, deməkdir ki, özün də deyilsən insan. Allahın aramızda varsa bir vasit, o da qadındır ki, həyat edir tövlid. İncitmə qadını, onun dərdi böyükdür. Qadınlıq kişiliyindən ağır bir yüktür. Allahın hər bir xərq elədiyi bəndə, anasının əvvəl olmuşdur bəndində.
Ona görə Allahımızın xatırına hörmət edək ürəyimizdən qadına. Bu il Allahın köməkliyi ilə bu Moskvada bir kitab çıxıb. Mən dediyim kimi 99% belə olub. Mən indi Rusça yazmışam. İndi Allahın köməkliyi ilə Azərbaycan dilində də başladım yazmağa. Poeziyadan söhbət gedir və indi də elə bu mövzudan danışıblar ki, bəs dəyəri nədir poeziyanın? Bu barədə mənim bir şeirim var. Yəni, kim ki deyir, yəni, poeziya lazım deyil. Yəni, bunlara qarşı bir cavab, onlara bir dənə şey var, o da rus dilindədir. Amma, yəni, rus dilində birini mən oxuyaram. Bu şeirin adı Nakhlebnik, Nakhlebnik müftəxor deməkdir. Yəni ki, belə yəni deyən insanlar var, bunlar müftəxor deyən. Nakhlebnik. Под всплески волн, как подаватель шквал, читал стихи мужчина на бульваре, сухую путность слогом оживлял, подыгрывая сольно на гитаре. Не просто декламировал стихи, спиной к морю став у балюстрады, а будто бы замаливал грехи и у небес для нас просил пощады. Вокруг скопилось толпище зевак, любуясь на забавную затейку, и кто-то скупо, снисхождение знак, бросал ему, как нищему, копейку, а он дарил им душу, не скупясь. И из себя вытягивал все жилы, стоявшим там, вокруг него скопясь, отдал он щедро все, что в сердце было. Он бился, как распятый на кресте, безжизненность с уродливостью клявши, так жизни оду пел и красоте, что мир на миг живее стал и краше. Казалось, что вот-вот придут в надрыв голосовые связки и гитара, но он терзал, по клочьям раздарив себя толпе, не замечавшей дара. За все в награду парочка монет, на пару с кучей возгласов и реплик. Один в толпе сказал: «Хорош поэт», другой изрек язвительно: «Нахлебник». И пальцем в барда ткнул прохожий жмот, не вслушавшись и не замедлив шага. Вот, паразит, за наш живущий счет, презревший труд бездельник и бродяга. А через пару дней на месте том, по набережной, мимо парапета, толпа шагала в шествии немом. На вид все так же, только нет поэта. Молчащий превратился натюрморт, пейзаж бульварный, как по взмаху жезла. Ушел поэт. Скитались нищеброд, и вместе с ним тот час душа исчезла. Застыли прозаично и мертво аллея, море, люди-силуэты. Там было все, но не было того, кто мог бы взять и оживить все это. И оказалось, все наоборот. Не общество поэта содержало, а мы все жили за поэта счет. Его искусство нас одушевляло. Çox sağ olun, doğru bayramınız mübarək olsun. Bir evdə həm fizika, həm nədir? Ailə. Ailədə. O da simalik. Ədəbiyyət üstündən birinci fizika lirika konferansı keçiriləndə qərar qəbul etmişdik ki, həmin o iki fizika haqqında yazan adamların şeyini kim ən yaxşı tərcüm eləsə, ona fərqlənmə və mükafat verəcək. Demək, o bir neçə adam şeyi tərcüm edir, bunların üçün ən yaxşısı Leyli Əliyevanın yazdığı şeydir. İcazə verin, mən Leyli Əliyevaya. Həm Qarbaşqan, həm də Qarbaşqan. Nümayəndələri məruz edəcəklər. Amma indən o üçün gələk meydana qoyuldu,
genellikle mühendisçiler bütün yaxşı məsələlər var. Yaxşı başlanış var orada, start var orada. Ben düşünüyorum genel mühendisçilerde bir mən orada bir de. Bir de siz olacaksınız. Bir de siz olacaksınız. Buradaki mühendis, kalan mühendisler buradadırlar. Biz bilmediğimiz mühendis, bugün mühendis eləməyənlər de içinde bir intibah oyandı. Kontrolör gözlendi. Hem elmimiz için yeni bir gün engel kalmadı. Hem de yeni yanaşmadı. Hakim ben demişim, multidisipliner yanaşmadı. Kafayı daraladı. Bak bugün ne kadar. Burada biyolog elmlerin mühendisi tanıştı. Bak şimdi dedi. Felsefe elmlerin mühendisi tanıştı. Fizika sözünü dedi. Astrofizika sözünü dedi. Edebiyat dedi. Folklor dedi. Nezeriye şimdi dedi. Bir tane cevabı getirdi. Ben istedim ki biz fizika lirika bitmeyeyim. Devam edin. Ben de hiç de var. İbrahim Bey'in sözü demek. Siz hep geldiniz. İlk kelime. Buyurun. İtirazı verseniz. Elbette ki sizden sonra istemiyorum. Tanışmam. Ben hala bütün sözü dememişim. Hürmetli İsa Məlim, elbette doğrudan yani gözlediğimizden yani son derece böyle maraqlı alındı. Yani hem böyle sayı itibariyle böyle bakanda çok böyle çok sayılı iştirakçı yoktur burada, hem ucgar bir yerde bu geçirilir, ama itiraf edirəm ki doğrudan son derece maraqlı yani Bakı şehrinde geçirilen uzun müddet hazırlanan konferanslardan məzmun bakımından son derece yaxşı alındı bizim konferansımız. Mən elbette ki, nə mərzəçi kimi, nə çıxışıdan kimi hissinə hazırlaşmışdım, mən işte sadəcə iştirakçı kimi gəlmişdim. Amma İsa Məlim, həm sizin belə ona giriş nitqi demək olmazdı, yəni hədəli bir mərzəliyiz, həm mərzəçilərin, maraqlı mərzələri. Məni vadar elədi ki, mən bu konferansın tribunasından bir problemə diqqətimizi yönəldək. Hamınız bilirsiniz ki, yəni qədimdə ümumiyyətlə riyaziyyatçı, fizik, biolog, ədəbiyyatçı, yəni olmayıb bu məfhumlar. Bilikli adamlar, tədqiqatçılar, filosof adlanıblar. Onlar da həmişə çalışırlar ki, ümumiyyətlə ətrafda nə baş verirsə, hər şeydən hali olsunlar və çox bilsinlər və onu ötürsünlər. Sonradan əlbəttə ki, bu biliklər dərinləşdikcə, xüsusilə ötən əsrdə, bu elm sahələri dərinləşdikcə hər öz mənzilinə çəkilib, tədqiqatlar aparmağa başladı və müxtəlif cür adlanmağa başladılar, riyaziyyatçı, fizik, kimyaçı və s. Və müasir dövrdə isə ümumiyyətlə təmayülləşmə prosesi gedir. Bizim təhsil proses, sistemimizdə və ümumiyyətlə dünyada belə bir proses gedir. Və buradakı mərzəşələrin demək olar ki, hamısı əsasən, yəni böyük əksəriyyət etibarı ilə klassiklərə istinad elədilər, klassiklərdən nümunə gətirdilər, onların əsərlərini istinad elədilər və biz görürük ki, ümumiyyətlə, kainatla, ətrafda baş verən proseslərlə, bu və ya digər ilm sahələri ilə bağlı məsələlər bizim klassiklərimizin əsərlərində daha çoxdur. Biz müasir poeziyada, bizim müasir ədəbi nümunələrimizdə çox təəssüf ki, onları az görürük. Və elə ona görə də burada belə müasir nümunələrdən nümunə gətirilmədi. Bu nəyin nəticəsidir? Bunun nəticəsidir ki, poeziyası olan Allahın ona verdiyi o yazmaq qabiliyyəti olan insanın bəli fizikadan, kimyadan, biologiyadan, kainatda baş verən proseslərdən o qədər hali deyil. Ona görə onlardan orada nümunələr gətirə bilmir, istinadlar edə bilmir ki və ona görə də bayağı, yəni siz də rastlaşacaqsınız, həm dərsliklərimizdə, həm ümumiyyətlə bayağı şeirlər, bayağı romanlar, bayağı biz romanları, povestləri, şeirləri oxumazdıq əgər onlar biliklərlə dolu olmasaydı, yeni biliklərlə dolu olmasaydılar. Biz bir 30 il, 40 il, 50 il bundan qabaq oxuduğumuz orta məktəbdə 1-ci, 2-ci, 5-ci sinifdə oxuduğumuz şeyləri bu gün də əzbər bilirik, amma bu gün də oxuduğumuz şeylər, bu gün dinlədiyimiz mahnılar, onların sözləri yanımızda qalmır. Çünki onlar son dərəcə ayaqlıdırlar, orada yeni sözlər, yeni nümunə, yeni biliklər yoxdur. Mən də təmayülü məktəbdə oxumuşam. Fizika, riyaziyyat təmayülü orta məktəbi bitirmişəm Bakıda. Amma o vaxt o təmayülü heç də digər fənlərin azaldılması hesabına deyildi. Sadəcə riyaziyyatı və fizikanı bizə daha artıq tədris edirdilər. Amma heç kəsin halına gəlmirdi ki, ədəbiyyatı, dili, tarixi, digər fənləri ixtisar edəsin.
Amma indi həm bu test sisteminin orta məktəblərdə tətbiqi, yəni qəbul zamanı, aşağı siniflərdən təmayülləşmə baş verir, hətta siniflər, məktəblər təmayül deyilsə də, onlar müvafiq qruplarında ixtisaslaşırlar və hətta bundan öyünürlər də, yəni yazısı yoxdur, deyir ki, yox, mən yazıyaçı olacam, yazmasa, yaza bilməsəm də olar. Sizə hər kəsin tanış olduğu bir Akbərizadənin siz bir yazısına baxın. Nə qədər yazırsa, görürsünüz, nə qədər dərkənarlar yazır, amma onunla da belə hər biri gözəl xətlə, dəqiqliyi ilə yəni yazılır. O vaxtın təhsil aldığı insanlardır, yəni böyük əksəriyyət yəni, o cür yanaşır, amma çox təəssüf ki, belədir. Bizlər indi təmayülü məktəblər yaradılmaq istəyir, amma mən çox istəyərdim ki, əlbəttə ki, burada fizika, lirika əslində kainatla insan arasında bir tür körpüdür və Rauf'un şehrində gözəl bir şey oldu ki, beyninizi biliklə doldurmuşsunuz, amma ürəyinizdə küləy əsir. Biz məhəbbəti deyil, məhəbbət o instinkt olaraq yaranır insanda, amma onun inkişafı, onun dərki biz poeziya ilə əldə edəmişik. Yəni biz onu şeirlərlə, Füzuli ilə, Nizami ilə, digər şeylərlə biz onu əhs eləmişik, sevməyi bacarmışıq, sədaqəti oradan öyrənmişik və s. və s. İndi bizim gənclərimizdə, bizim övladlarımızda bu olmadığı üçün çox təəssüf ki, çoxlu fəsadlara yol verilir, məhəbbət. Ümumiyyətlə, bəzən adam görür ki, ümumiyyətlə dərk olunmur o ki, bu instinkt var onda, amma onu heç dərk eləmir, çünki onu oxumur. Mən bu problemə yönəltmək istəyirəm, yəni bu konferansın tribunasından ki, o gənclərimizin, bəli, o müxtəlif biliklərdən, fizikadan, riyaziyyatdan ayırıb, bu yalnız ədəbiyyatı oxuyacaq, bu yalnız fizikanı oxuyacaq, biz o fəsadlara gəlir. Biz o qızıl ortanı təhsilimizdə tapıb, həm ədəbiyyatı, həm poeziyanı, həm fizikanı yəni, öyrənməliyik, öyrənməliyik. Çox sağ olun. Çox sağ olun. Müstü ayrıdır, ədəbiyyət müstü ayrıdır, çoxlu müstü ayrıdır, deyəcəz ayrıdır. Qəymətli cəhət olsun ki, bugün biz fizika və lirika konferansının və fizika ilə lirikanın bir yerdə olduğu yerdə keçirik. Bura təbiyyətin en gözəl yeridir, yəni Novruz bayramını yollardan keçib gəlmişik, torpaq bayandı, bəzi yerdə də söhüdüm çıxmağını hiss elədi. Yəni təbiyyətdəyik əslində, təbiyyətə keçirik, həm də rəşətxanda keçirik. Ulduzlar olan, Hüseyin olan yerdə keçirdik. Yəni bu özü ilə fizikanın, lirikanın inteqrasiyasının nə qədər əhəmiyyətli olduğunu, faydalı və qiymətli olduğunu göstərdik. Və burada konferansda həmin akademiya nümayiş etdirildi, həmin film nümayiş etdirildi, slaytlar göstərildi, yaxşı proqram çap oldu, yəni, şeirlər səsləndi, bir mahnı oxumadı rəhmət. Məsələn, demək olar ki, məntiq, fəlsəfə, riyaziyyat, hamışına gələdir. Sözün əsr mənasında bir ciddi bir akademik konferans yaşadım. Mən bu konferansda mövcudlərin hər birinin minnətdarını edirəm. Yaşadım. Eyni zamanda ev sahiblərinin minnətdarını özünü boş verirəm. Sizə minnətdarını çizirəm. Tam doğruna şəraq yaratdan başqa sizin verdiyiniz məlumat, məruzə bu konferansın fəcalara qədər dərinizə qədər bizi apardı. Mən hamınızı bir də Donu Bayramı təbrik edirəm. Fizika ilə lirikanın toqquşması yox. Fizika ilə lirikanın harmoniyası, vəhdəti yer kürəsini, planetimizi qorumağa, saxlamağa daha da insanları inkişaf etməyə xidmət edə bilər. O cürdə elmimizi də zənginləşdirməyə, təsəvvürlərimizi də zənginləşdirməyə və inkişaf etməyə xidmət edə bilər, böyük ki, konferansdan çıxan mühüm nəticə ondan ibarətdir. Mən bir bənd şeir deməklə cünətmək istəyirəm. Müyəssər deyildir hər kəsə ancaq, könüldən keçəni gözdən oxumaq. Bənövşədən qabaq, leyyətdən qabaq, gələk biləsək bir kifayədə. Hələ astronom hesaba görə hələ bir sütka var. Poeziya soru gətirib, mən övçədən qabaq, torpaqdan qabaq. Gələk biləsən ki, ilk bahar gəlir, konferans. Baharın gəlişini bu il konferans hesab edir. Həyatımızda gəldiğimizdə, ömrümüzdə bu Novruz, bu konferans təqaradır. Hamıza can sağlayacaq.